bir yola çıkmışıq. Hara getdiyini bilməyənin hansı yolla getdiyinin fərqi olmaz deyə biz getdiyimiz yeri bəlli. Hər yolun sonunu görərək addımladıq. Yıxılanı qaldırmağı özümüzə borc bildiyimiz üçün əlimiz uzatdıq. Bizim üçün rəqəmlər sadəcə sayda deyil. Biz riyaziyyatı əlindən möhkəm yapışdığımız insanların sayından öyrəndik. Başa düşdük ki, bir insanı xilas etmək dünyanı xilas etməyə bərabərdir. Uşaqların gözündəki su göz yaşına çevrilməsin deyə əl-ələ verdik. Dünənimizdən ilhamlandıq. Gələcəyimiz sual altında qalmasın deyə bugünün zəhmətinə sevgi ilə qatlaşdıq. Qazancımız bir atanın sevinç gözyaşları, bir ananın duası, bir uşağın təbəssümü oldu. Tutduğun yol həqiqətdirsə, bu yolda tutduğun əlləri heç vaxt buraxma. Biz yolumuza davam edirik. Əlimi buraxma, həftə içi yeni vaxtda. Saat 14:00-dan 16:00-dək. Biz sizinləyik. Tamaşaçıları, Səhiyyə Televiziyasının Əlimi Buraxma proqramını izləyirsiniz. Biz bugün bütün belə deyim Azərbaycan ictimaiyyəti olaraq yenə bir azyaşlımızın qətl xəbəri ilə səhərimizi açdıq. Yenə anaların gözündə yaş, yenə körpələr tədirgin vəziyyətdə, yenə suallar, yenə səbəblər, səbəbləri araşdıran insanlar bəzən gecikdiyimiz halda bax bu qətillərin şahid oluruq. Bakının Hökməli qəsəbəsində 15 yaşlı bir qızımızın erkən nigaha cəlb olunan erkən yaşda, bax bu yaşda 15 yaşda, hətta bir il öncə 14 yaşında nişanlanan, barmağına üzük taxılan, bilmirəm daha nələr nələr və bugün artıq nişanlı demək də olmuş. 14-15 yaşında qızın nə nişanlısı və nişanlısı tərəfindən amansızcasına qətlə yetirildiyinin xəbərini eşitdik. Həqiqətən dəhşətdir. Dəhşətli anlardır. Ailəsi üçün də bir dəhşətdir. Hələ özünün yarıda qalmış həyatını demirik. Onun yaşıtları üçün də, 14-15 yaşlı uşaqlar üçün də bu xəbəri eşitmək doğrudan da bir dəhşətdir. Və bugün səhər biz Əlimi Buraxma komandası olaraq həmən bu azyaşlımızın evində olduq. Nələrin şahidi olduq, birazdan onu sujetimizdə görəcəksiniz. Olsun. Anam, siz o qızımızın, balamızın nəyisiniz? Haya gəlmişəm, bala. Qonşusuz? Qonşusuz? Xeyr. Hə, bu kəndin adamısınız. Başa düşdüm. Nəyi? Anasını görmək olmaz. Hə? İcazı yox, deyəxan. Sabahınız xeyr olsun, anam. Başa düşdüm. Başqa qızın anası ya... Başa, mən də onların dərdinə şərik olmağa gəlmişəm də. Bəs qızımızın 14-15 yaşında bir balamız niyə belə olsun ki? Olur da qızım. Biz də istəmərik də. Narahat olmayın, siz narahat olmayın. Yoxsuz dur, gəldi, vacib deyin, gəlsiz. Anı xəstə öyle, keçir sonra gələrsiniz. Başa düşürəm də. Keçir sonra gələrsiniz. Biz də olur. Yox, itələməyin, mən niyə itələyirsiniz ki? Sonra gələrsiniz, qan çəkir şeysə. Çəkməyin. Necə? Necə? Anası xəstədir. Başqa adamlar yoxdur. Bir nənəsidir, bir anasıdır. Bir də nənəsidir, bir də anasıdır. Başqa, bizə bilirsiniz nədir və bizim də ürəyimiz.
ziyanırdı. Ne lazım sizə? Bir bəs 14-15 yaşında bir balamız var. Niyə itəliyirsiniz? Ana kim halı pişirir? Yox, niyə itəliyirsiniz? Yox, ana kim halı pişirir? Qoymur. Biz anasını heç mən görməzəm axı. Saxla kameru. Niyə sındırırsınız? Siz balamızı qaytaracaqsınız. Qaytaracaqsan da get qaytar. Başa düşdüm. Niyə gəlirsiniz evəni? Məhkəmədən kağız gətirəcək. Olmaz, keç. Məhkəmədən kağız gətir, keç. Sən arasında yaxşı. Yəni, olar mı, qardaş? Bax, deyirsiniz ki, kətçinizdir də. 14-15 yaşında uşağı nişanlayanla axırı belə olacaq da, düz deyil. Sizin qızınız var? Yaxşı ki, yoxdur. ...16 yaşında qızın əlinə diplom vermək lazımdır, üzük taxmaq lazım deyil. Əhsən sənə, qızınız var? Bəli, iki qızım var. Maşallah olsun, maşallah olsun. Elçi gəlsə, nə yersiniz 14 yaşında? Əlbəttə ki, vermərəm. Əsas təhsildir, ilk öncə. Əhsən sizə, əhsən. Qızım bir yaşında tasız qalıb, mən bu həyatı yaşatmaram balalarıma. Yox, qoy oxusun. Yox, çılıq, diləncilik. Yox, yox, tanımırıq. Onlar o yanda güzəl ailədirlər, yaxşı ailədirlər. Yaxşı ailədirlər. Super ailədirlər, yaxşıdır. Atası rəhmətə gedib. Atası rəhmətə gedib onda. Anasını tanıyırsınız. Anası da pis adam döyüb, ayrı-bacaq tanıyan adam olmayıblar. Sadəcə olaraq biz bir dənə sualı cavablandırmağımızı istəyirik ki, həmən dünən qətlə yetirilən uşaq bu məktəbin şagirdidir. Xeyr, bizim şagirdimiz deyil. Bu məktəbin şagirdidir. Xeyr, nişanlı olduğuna görə yəni çıxartıblar onu. Əslində bu məktəbin şagirdi olub da o. Amma olub çıxıb, çoxdan çıxıb yəni. Neçənci ildə çıxıb bu məktəbdən? Haradasa deyəsən, keçənliyə bir kil bundan qabaq çıxıb bizim. Yəni valideyn özü istəyir. Özü, bəli. Gəlib deyib ki, mən nişanlamışam qızımı. Məktəbdən çıxardı. Bəli, bəli. Amma birinci sinifdə bu məktəbə gedib, yəni kənddə bir məktəb var. Bəli, bəli. Yəni, yaxşı da ailədir, bax, bir bacısı da burada işləyir, pozğun olmuyor. Ana avama qadındır, atası rəhmətə gedib. Çox yaxşı ailə olurlar onlar. Hamı təriflidir ki, atası yaxşı qadır. Mən bax, burada işləyirəm, hər uşağı görürəm. Yəni, buradan içəri heç kim pis adam girə bilməz. Amma heyf o uşaqdan. Yiyəsiz, atasız olan uşaqda hər şey ola bilər. Anam, sizə qurban, bax, deyirsiniz, yiyəsiz, atasız uşaqda. Onun barmağına 14-15 yaşında... O da indi deyirəm də, indi da o özləri bilər də. Məktəb ona neynəsin? Bizdə ümumiyyətlə, indi maşallah davamiyyət yaxşıdır. Qabaq heç vəşi hökumələdən qızları qoymurdular oxumağa. Mən də qırağdan geçirdim. Burada nə işləyirsiniz? Qapıda nəzarətçi. Onda siz hökumərdəki bu uşaqlarla tanıyırsınız? Hər şey, hər şey. Qız alan da gəlir necədir, qız verən də gəlir necədir. Yəni bizdə... Qız alanlar gəlir məktəbdən soruşur. Yox da, yəni ki, yəni deyin də bilirik burada, bizi də yaxşında. Kəndin uşaqlar tanıyırsınız. Hələ bizim məktəbdə bir siqaret çəkən olmayıb, cibinəcən yoxluyuruq. Məsəl üçün, 15 yaşı varsa, indi 9-cu sinifdə oxumalıdır, düzdür. Amma o 2 il öncə artıq onu valideyn, öz istəyinə gəlib, məktəbdən çıxardıb. Biz bunu bilmək istəyirik. Bəli, bəli. Uşaqlarımız məcburi müəllimlər qapılara gedir. Kitabı gücünə yığırıq. Yəni ki, qıza meyilli döqlər oxusunlar. Yəni, qızların oxumaqlıq səmin. Hə, amma yox ha, bəzilər. Soruşuram ki, çəkmirək sizi. Bax, cavan oğlandı, özü də molladı, başına da fəs qoyub ki, mən Quran oxuyuram, düzdür. Mən də ondan yeni dəfn olunmuş bir insanın qəbirsanlıqda qəbirinin yerini soruşuram, düzdür. Onun bir müsəlman olaraq, hələ bir molla olaraq borcudur ki, onu mənə göstərsin bir insan olaraq. Zorla, məcbur edərək necə ailə həyatına cəlb edirik, sonunda da gəlir, bax, bu faciələrlə üzləşirik. Əslində, hamınızı xoş görmüşük, salamlayıram hər kəsi. Əslində, bilirsiniz, bizim Azərbaycan Respublikasının qanunlarına uyğun olaraq bunlar hamısı cəzalanır. Və bunlar haqqında ümumi bir qanun var. Erkən nikahlardır, bunlar hamısı məsuliyyət daşıyırlar.
Yine de bak burada sujetten hamımız baktığımız kimi bu ailenin aile bunu eləyib de yana. Bunu məktəb evləndirməyib ki bu uşağı. Ailədən yəqin belə məsləhət görüblər ki bu qızı nişanlayıblar. Bəli, ailədə məsləhət görür. Çünki səhər-səhər mən qızın dayısını gördüm birinci olaraq. Bəli. Və qızın atası dünyasını dəyişdiyinə görə dayıların qərarı ilə, yəni bu nişanlanma məsələsi dayıların qərarı ilə olub. Dayı elə öz qızını verirdi də, bu qız da nə işi var idi? Yaxşı fikirdir, o da yaxşı fikirdir. Öz qızın elə yaxşı ailəyə düşmüşdüsə, elə yaxşı elçi idisə, elə canı yanırdısa öz qızını verirdi də. Bu uşaqda nə işləri var idi ki? Bəlkə elə o gözəl bir insan olacaqdı, gözəl müəllim, mütəxəssis, həkim, hüquqşünas. Kim ona garanti verə bilirdi ki, o uşağın ömrü niyə yarıda kəsilməli idi? Doğrudur. Telefon xəttində Kəmalə xanım var, əziz tamaşaçılarımız. Kəmalə xanım Azərbaycan Uşaqlar Birliyinin sədridir. Bilirəm ki, bu məsələlərə hər bir Azərbaycan vətəndaşı kimi Kəmalə xanım da çox həssas yanaşır. Kəmalə xanım, alo, eşidirsinizmi bizi? Mən eşidirəm sizi, Nurhanə xanım. Kəmalə xanım, mən səhər-səhər bu səhər Hökməli qəsəbəsində oldum. Elə bizi o, bax, o evin yanında ilk qarşılayan qızın, uşağın daha doğrusu, uşağın dayısı oldu və dayı da elə özü söylədi ki, yəni uşağın atası dünyasını dəyişdiyinə görə, bax, bu məsələlərə dayılar daha doğrusu qərar veriblər nişanlanmasına. Və mən soruşdum dayıdan ki, məsələ necə gəlib axarını tapıb ki, bugün uşaq artıq qətlə yetirilib. Deyir, aralarında nəsə söz-söhbət olub da, bax, o söz-söhbətdən ötürü uşağı, bax, beləcə qətlə yetiriblər. Amma o söz-söhbət nədir, onu da bizə açıqlamadı. Sizin fikrinizi bilmək istəyirəm. Bilirəm, Kəmalə xanım, bu məsələlərə çox həssas yanaşırsınız. Nurəlinə xanım, ilk öncə onu deyim ki, həmin o zərər törədən şəxslə bərabər, məndən olarsa, əlbəttə ki, burada o dayıların özlərini də bu məsuliyyətini cəlb etmək lazımdır. Mütləq. Çünki ağır bir cinayəti formalaşdıran, gətirib bu həddə çatdıran oxu həm də ki, ailə üzvləridir. Bu günləri mən tam əminliklə deyə bilərəm ki, Bakının kəndlərində çox güclü təhsillə bağlı monitorinqlərin aparılmasına ehtiyac var. Məndə olan məlumata görə təkcə o kəndin neçə qızı təhsildən kənarlaşdırılıb çox kiçik yaşlarında. İbtidai təhsildən sonra ümumiyyətlə dayandırılıb onların təhsili. Buna artıq reaksiyanı Elm və Təhsil Nazirliyi tərəfindən verilməlidir. Və məni əlbəttə narahat edən məqam o idi ki, həmin o məktəbdə bu uşaq 9-cu sinifi yarımçıq dayandırılanda anası gəlib bildirəndə ki, mən qızımı nişanlamışam, məktəbdən çıxardıram deyəndə nəyə görə bu barədə Abşeron İcra Hakimiyyətinə müvafiq komissiyə məlumat verilməyib? Nəyə görə İcra Hakimiyyəti tərəfindən bu ailə nəzarətə götürülmür? Çünki qurumlar arasında bir koordinasiya yoxdur. Məlumatlar çox vaxt gizlədilir. Və hər dəfə də deyəndə ki, burada evlilik yox, nişanlılıq var, nişanlılığın fəsadını biz artıq bax bu qızımızın taliyində bir daha gördük. Nə zaman bunun qarşısı alınacaq, nə zaman buna bir yox deyən, dayan deyən olacaq, bax mən onu eşitmək istəyirəm. Çox təşəkkür edirəm Kəmalə xanım. Fikirlərinizin hər biri ilə mən də şərikəm və diqqətinizə çatdırım ki, biz məktəbdə də olduq Kəmalə xanım. Xəttədirmi Kəmalə xanım? Məktəbdə olduq, məktəbin də gözətçisi bir xanımdır. Sizin dediklərinizi elə o da xanım bizə söylədi ki, bu kəndimizdə, Hökməli kəndində qızların məktəbə getməsinə valideynlər o qədər də maraqlı deyillər. Uşaqları yarıdan məktəbi bitirmədən məktəbdən çəkib alırlar, evdə otuzdururlar. Və dayı ilə də mən görüşəndə söylədi ki, biz onu hələ ərə vermirdik ki, biz hələ onu nişanlamışdıq, hələ biz onu oturub gözləyəcəkdik. Bilmirəm, uşaqları... Amma buna zərurət nədir? Nəyə görə bu uşaq əvvəlcədən ad olmalıdır? Onun dərs oxuyan vaxtıydı, onun gəlincislə oynayan vaxtıydı, gəlin olmaq vaxtı deyildi. Niyə bunu elərdilər ki və nəticədə biz bu günləri nə qədər belə qızlar görürük? Bu gün bizim sığınacaqda neçə dənə qızlar var ki, erkən nikahdır, erkən evliliyə məcbur ediliblər, ailədəki şiddətdən başını götürüb qaçanlardır və nəticədə qarşımızda bərbad vəziyyətdə bədbaxt uşaqlar formalaşıb.
Doğru deyirsiniz. Doğru deyirsiniz. Kəmal xanım, çox təşəkkür edirəm. Telefon bağlantımızda əziz tamaşaçılarımız Azərbaycan Uşaqlar Birliyinin sədri Kəmalə xanım Ağazadə vardı. Mehman xanım, doğrudan da dəhşətdir və yəqin ki siz də bax bu məktəb gözətçisinin sözlərində cəmi 5-6 cümlə istifadə elədi xanım, amma bu 5-6 cümlədə nə qədər böyük informasiyalar verdi. Birincisi ondan ibarətdir ki, bu kəndin cəmaatının qız uşaqlarını məktəbə yollamağa həvəsləri, istəkləri yoxdur. İkinci informasiya odur ki, valideyn özü gəlib məktəbdən uşağı 9-cu sinifə hələ çatmamış, qızımı nişanlamışam deyib məktəbdən çıxartmağı. Yəni bu artıq valideyn özü informasiyanı ötürür ki, mən uşağı niyə təhsildən uzaqlaşdırıram? Çünki mən qızımı artıq nişanlamışam. Həqiqətən dəhşətdir. Məktəb tərəfdən reaksiya olmalı idi, mütləq. Qəyyumluq şöbəsinə müraciət olunmalı idi, rayon icra hakimiyyəti bilinməli idi, polis bilinməli idi, uşaq niyə dərsə gəlmir, nişanlanıb deyənə. Problem çoxdur, bilirsiniz də, biz qadın təşkilatı olaraq daim bu problemlərlə marifləndirmə işləri görürük. Ancaq deməli, illərdir biz bu işi görürüksə, deməli, yenə də azdır. Böyüyən nəsil hər zaman deyirlər ki, eyni sözü deyirsiniz, eyni sözü biz yeni böyüyən nəsil üçün deyirik. Yəni, ildən uşaqlar böyüyür, nəsil dəyişir, onlara mariflənməlidirlər. Erkən nigahlar olsun, insan alveri olsun. Baxın, erkən nigahların nəticəsi nədir? Yenə də gəlib insan alverini çıxardır. Bəli. Və bu qətil hadisəsi. Bu neçənci qətildir? Sizlə biz bunu bilirik deyə, Nuranə xanım. Yəni, biz neçə dəfələrlə belə hadisələrlə rastlaşırıq erkən nigah olaraq. Qızların televiziyada da o günləri birin verirdilər ki, qızı nişanlayıblar, gediblər evlərinə. Deyiblər ki, yox, hələ bu elə belə deyil, uşaq üçün nə bilim, ad qoydu eləyirlər, nə eləyirlərsə, hələ bu, hələ belə ad qoydu deyil əslində. Artıq oyunla Daxilişlər Nazirliyi müraciət elədi, o istintaq aparıldı, baxıldı. Yəni, bilirsiniz, bu insanlara qarşı biraz, deyədim, mən belə fikirləşirəm ki, biraz qanunları ciddiləşdirmək lazımdır, biraz da sərt qanunlar tətbiq etmək lazımdır ki, insanların canında bir qorxu olsun. Doğru. Çünki bilirsiniz, onlar bir fikirləşir ki, məsuliyyət nədir? Hə, 200 manat ştraf verəcəyim, mənim ştrafım keçəndən sonra ştrafım mən məsuliyyətdən yayınacaq. Ancaq belə deyil, biz bilirik ki, ilk məsuliyyət atanın, ananın anadadır. Yəni, evinə elçi gəlirsə, bu uşaqlar mütləq 18 yaşından sonra, yəni Azərbaycan Respublikasının qanunlarında göstəriblər ki, uşaqlar 18 yaşından sonra ailə qura bilərlər. Onu da gəlin görək, əgər uşaq 18 yaşına çatmağa qoyurlarmı ki, uşaq 18 yaşına çatsın? Qoymurlar, təbii. Problem buradadır. Bəli. Həm şey deyirdik, Cənub bölgəsi, Cənub bölgəsi artıq bu Bakı, Hökməli, Bakının iki adımlığı. Paytaxtın yanı. Paytaxtın yanı. Burada deməli 10 kilometr aramız var Bakının. Mərkəzlə 10 kilometr arası var Hökməlinin. Belə şey olar. Biz hansı zamanda yaşayırıq? Neçənci əsrdir? Yəni bunu məktəb bilib, məktəb bilib, qonşular bilib, ətraf bilib. Bəli, düzdür. Güşək xanım, sizi də eşitmək istəyirəm. Nuranə xanım, elə bir hal yaşayırıq ki, bilirsiniz, hara əlimizə atırıq, boş çıxırıq. Demək ki, nəyisə düzgün eləmirik də, illərlə dediyimiz mövzuları demək ki, bəlkə düzgün tərzdə təbliğat eləmirik, bəlkə düzgün tərzdə izah eləmək lazımdır. Çünki övladlarımızı dindirən zaman 15-16 yaşında övladlarımızın əksəriyyəti özləri istəyir nişanlanmaq. Özləri istəyir, evdəki psixoloji şiddətdən qaçmaq istəyirlər. Bilirsiniz niyə? Qonşunun qızı getdi 15 yaşında, sən yaxşı qız olsaydın səni alardılar. Yəni... Düşünürsünüz ki, belə valideynlər misal gətirirlər övlaqlarına? Təcrübəmdə görürəm bunu, Nuranə xanım. Siz təsəvvür edin ki, əksəriyyət xanımlar var ki, bugün 19-20 yaşında gəlirlər qəbula bir övladı ilə, iki övladı ilə. Ümumiyyətlə, tanımadığı bir insanla ailə qurub, ilk qapını döyən bir insanla və yaxud da kimisə məsləhət gördüyü bir insanla ailə qurub. Mən evdən qaçmaq istəyirdim. Çünki psixoloji şiddət uyğulanırdı, atam çox danışırdı, nə qədər pul xərcləyəcəm sənə, nə oldu, nə qədər eynbaş almalıyam sənə və s. və ilaxır. Bilirsiniz nə qədər səbəblər var? Demək ki, övlad dünyaya gətirməyimizin mahiyyətini dərk etmirik də. Elə deyil, dünyaya niyə gətirir o övladımızı? Əgər onun sona qədər arxasını dayanmayacaqsa. Niyə gətiririk? Psixoloji şiddət uyğulanır bütün övladlara, indiki ailələrdə. Çünki fərqində olmadan biz davranışımızla, sözümüzlə, müqayisəmizlə, kimlərdənsə nümunə gətirməklə öz övladlarımızı gərginlikdə saxlayırıq. Gərginlikdə saxlayırıq həqiqətən. Niyə gətirmişik bu övladları dünyaya biz?
O mahiyyətini dərk eləmirik. Çox doğru. Burada bir məsələ də var, əziz tamaşaçılarımız. Qətlə yetirən qızın nişanlısı, belə deyək də, İndi o qızın nişanlısının valideynləri bu qapıya elçi gələndə, bu qapıya üzük gətirəndə, yəni onlar da mı bir düşünmədilər ki, bizim elçi getdiyimiz qapıdakı o gəlin adını qoyduğumuz, o gəlinimiz olacaq adam uşaqdır. Uşağın mı barmağına apardınız, üzük taxtınız? Yəni oğlumuza bu Azərbaycan Respublikasında həm Ətanət xanım bir normal yaşda, bir qız tapılmadı mı siz bu qızlar dura-dura yetkinlik yaşına çatmış, yəni ailə qurmağa hazır olan qızlar dura-dura siz getdiniz bir uşağın qapısına, məktəblinin qapısına, yəni lazım idi mi o məktəblinin barmağına aparıb üzük taxmaq? Bilirsiniz Nurani xanım, mən düşünürəm ki, düşünürəm yox, əminəm, bizim cəmiyyətdə bir mənalı olaraq evlilik və dünyaya uşaq gətirməklə bağlı adekvat düşüncə yoxdur. Çünki də həqiqətən bunun mahiyyətini dərk etmirik ki, bir insanla evlənmək nə deməkdir? Bunu yaş faktoru ilə müqayisə edirik ki, yaşın keçib evlən. Evlənmək lazımdır evlən, tək qalmayasan deyə evlən və s. Yəni, adekvat olaraq nə anlatırıq biz uşaqlarımıza? Mən onu anladım, Gülşən xanım, evlənmək üçün oğlanların hər birinə analar təklif edirlər. O normaldır. Yaşın keçir, evlən. Hər bir ana istəyir ki, oğlunun ailəsi olsun, övladları olsun. Yəni, yaş faktorunu əsas götürmək düzgün deyil. Mən yaşda danışmıram, Güşə xanım. 35 yaşında insan var ki, adekvat düşüncədə malik deyil. Evlilik həyatına hazır deyil bu insan. Bunun heç bir cəhəti uyğun gəlmir, təkcə maddi cəhəti uyğun gəlir. Bununla da deyirlər ki, bu evlənməlidir. Və yaxud da ki, həqiqətən 18-19 yaşında gənc övladlarımız var, Ali təhsil müəssisəsində oxuyur, amma həyata başqa cür baxır. Bəlkə də bir 25 yaşında adekvat düşüncəli bir insan kimi baxır və özünün planları var. Yəni, bilirsiniz, bu yaş faktoruna yüklənməməliyik biz. Yaş faktoru önəmli deyil, insanın psixologiyası önəmlidir. Hansı şəraitdə bu böyüyüb önəmlidir? İndi axı bunun yaş faktoruna mən elə yükləməyə bilərəm. Uşağım burada söhbət əgər 19 yaş olsaydı, mən danışmazdım. Yox, yaşın çatıb evlən, o hissədə yaş faktoruna yüklənməməliyik. Axı bu uşağım indi, söhbət, hörmətli tamaşaçılarımız, bildiyimiz uşaqdan gedir. Bəli. Bir mənalı sürətdə. 14 yaşında, 15 yaşında adam uşaqdır və salam. Bunun ayrı bir adı var mı? Nurayənə xanım, biri qızını 16 yaşında nişanlayır, bəhbəylə bütün qohum əqrəbi onu təbrik edir, evinə təbrikə gedirsə, deməli cəmiyyət bunu dəstəkləyir də. İnsan da düşünür, mən bu cəmiyyətin üzvüyəm, mən elədiyim bir şeyə bütün cəmiyyət yaxşı reaksiya verir. Gülşən xanım, biz bütün cəmiyyətin 16 yaşında bir qızın nişanlanmasına, bəhbəh dediyinə inanaq. Amma biz onda belə bir təbliğat aparmalıyıq ki, bütün cəmiyyət əks reaksiya verməlidir və qəbul olunmamalıdır bu. Əks reaksiyanı bəs biz vermelik də? Axı, vermirik Nurayənə xanım. Vermelik. Bilirəm, vermirik. Biz nə qədər ki, etməyəcəyik, nə qədər ki, o sizin dediyiniz əks reaksiya ilə haydırmayacaq, səsimizi qaldırmayacaq, bizim qızlarımızı, analar, kefləri istəyəndə gedib məktəbdən çəkib gətirəcək evə, fikirləşəcək ki, qonşuda bir yaxşı oğlan var, görün Fatma Nisə ilə danışın, Fatma Nisə gedib onun anası ilə danışsın, desin burada bir yaxşı qız var, məktəbdən də çıxardıblar, çöl var görməyən bir qızdır, tərtəmiz ev uşağıdır, gedək onu alaq. Gedək onun barmağına bir üzük keçirdik, dayısının səhər-səhər mənə dediyi kimi, hələ indi ərə vermirdik ki, biz onu hələ nişanlamışdıq, gözləyirik ki, böyüsün. Söhbətə baxın, sizi dinləmək istəyirəm. Azərbaycan gəncləri var burada, özünə Qızıl Aypara Cəmiyyətinin üzvləri. Siz fikriniz necədir, gənclər? Bax, sizin fikriniz mənim üçün çox önəmlidir. Bugün özü də burada iki insanımızın həyatının üstündən qara xət çəkildi. Biri qızımız dünyadan köçdü bu yaşında, biri də onun o nişanlı dedikləri. Onun da həyatı puç oldu. Puç oldu həyatı. Onun da həyatı puç oldu. Təsəvvür eləyə, iki. Buyurun. Əvvələ, salamlayan ölkəsi. Yəni, əslində, mənim fikrimcə düzgün bir şey deyildi. Yəni, 14-16 yaşında bir gənc xanımı
yanlış anlama. Yani o ona yani təhsil vermək yaxşı olurdu. O genç hanım deyil. Uşaq o hələ uşaqdır. Ona görə yeni yetməliyə çatmamış. Yani elə bir insan ona təhsil vermək lazım idi. Onu məktəbə yönləndirmək lazım idi. O institutu oxumalı idi. O ən birinci bir hanım deyək, yani uşağından tutmuş onlara ən birinci təsir verilməlidir. Yani o heç görsənməmiş, yani yaşı 18'e çatmamış bir insanı, o uşağı, gənci indidən o qara torpağı vermək düzgün bir şey deyil. Yani biz buradan, yani bu televiziya vasitəsilə valideynlərə bir səslənirik ki, övladlarınızın yanında olun. Yani ata, ana, yani ana həmişə öz qızıyla padurq olmalıdır. Doğru. Yani belə olmalıdır. Yani onu yönləndirməlidir, onu təhsil verilməlidir, dəstək olmalıdır. Doğru, çox doğru. Olur. Telefon xəttində tamaşaçımız var. Alo. Həqiqətən dəhşətdir. Bir qızın əlindən kitabını, dəftərini alırıq. Bir qızın əlindən məktəbli çantasını alırıq. Bir qızın məktəbli formasını əynindən çıxardırıq, başına o zərri qırmızını bağlayırıq, barmağına da üzük keçirdirik, deyirik. Sənin həyatın bundan sonra, bax. Köləliyi də keçəcək. Bəli. Sonra da alqışlayırıq. Bəli. Bəli. Hələ biz bilmirik ki, o uşaq əgər toyu olub, nə gün görəcəkdi? Ailə həyatı qursaydı, onun həyatı necə olacaqdı? Alo. Alo. Bəli, bəli. Qoşursunuz mu etirəm, mümkün var mı, yoxsa? Eşidirəm mən sizi, mən sizi eşidirəm, buyurun. Eşidirəm sizi, buyurun, alo. Danışanlar eşidirəm, mən yetirə qulaq atıram. Bəli. Mən, yəni, problem yox. Alo. Siz, siz Hökməli kəndindən mi zəng eləmişsiniz bizə? Necə xanım? Siz Hökməli kəndindən zəng eləmişsiniz bizə? Hadisəni bildiyiniz üçün zəng eləmişsiniz? Yox, yox, heç nə. Belə sadəcə bir münasibəsini hamı xanım aparıb deyə bildirmək üçün ki, yəni mən özüm də təsirlənmişəm, onu deyirəm. Allah rəhmət eləsin. Gözəl bir qızımız, hamımız atayız, hamımız anayız, valideynik. Bəli. Belə götürmüyor. Bəli, eşidirəm sizi. Efirdəsiniz, sizin səsinizi eşidir. Hər kəs eşidir, bütün Azərbaycan eşidir. Buyurun, fikrinizi söyləyin, zəhmət olmasa, vaxtımız azdır. Bəli. Alo. Bəli, eşidirəm sizi. Salam, salam, salam. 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 Bilirsiniz mi? Salam, mələküm. Mən də sizi hörmət taparızım, sizi həm də dəyərli münsibləri xoş gördüm deyirəm. Bilirsiniz mi, təhnə bir qadın yetimçiliklə, bilirsiniz, atası yoxdur. Böyüdü bu uşağı. Bəli. Toroz rayonundan deyirəm, namadımız ağırdır. Bəli. Yəni, belə bir istəndə bir təhnə qadın öz kasıçılığıyla o uşağı böyüdü. İstəyib gözəl bir yurt yuvası olsun, ailəsi olsun. İndi burada dayılar günahkar görüldü. İndi biz də dayıyıq, siz də qulanırsınız. Bəli. Onu xeyir işində bir həydə, planda gəlir edir. Allah xeyir versin deməkdən başqa dayının da borcu var ki. Dəhsə acıq ki, mən vermirəm. Hörmətli ya, dayı, Zaur bəy, mən eşidirsiniz. Zaur bəy, bax, Zaur bəy, mən eşidirsiniz. Bəli, bəli. Zaur bəy, deyirsiniz ki, mən də dayıyam, düzdürmü? Deyirsiniz, ana onu anladım, ata rəhmətə gedib, dünyasını dəyişib, ana onu çətinliklə böyüdüb. Ana o böyütdüyü, barmağına üzük keçirdilən ananın o uşağı da axı, hələ uşaqdır, o hələ yetkinlik yaşına çatmayıb axı, əziz qardaşım. O hələ ailə bilmir nədir, o hələ ərə getmək bilmir nədir, o hələ ailə həyatında necə olmaq lazımdır, bu ailə həyatı hələ formalaşmayıb axı. Deyirsiniz ki, mən də dayı kimi gəlib Allah xeyir versin deyənəm, düzdür. Bax, onun da dayıları gəlib Allah xeyir versin deyib. Allah xeyir verdi. 14 yaşında uşağa üzük taxanda oldu mu, xeyir oldu mu qardaşım? Nakim oldu, yazıq döcəm xəyat. Təşəkkür eləyirəm zənginiz üçün. Çox təşəkkür eləyirəm. Minnətdaram zənginiz üçün. Əslində dayı-dayı olsaydı, gərək onu ləğv eləyəydi. Qoymayaydı nişanlanmağa.
Çünki 14 yaşında qıza üzüyü taxmazlar. İraq olsun, mən fikirləşirəm ki, mənim nəvəmin 14 yaşında, misal üçün, fikirlər evləndir, ərə verir, bu nə deməkdir? Bəli. Qız uşağı, mən özüm 14 yaşında olanda nə baş düşmüşük biz? Gəlinciklə oynamışıq. Bəli. Biz 18 yaşında hələ biz gəlinciyi oynadırdıq. Evciyi qururduq, nə bilim, topatda oynayırdıq, priqılq oynayırdıq, yetişişi oynayırdıq. İndi bu nə zamandır, bu qədər müstəqillik dediyi, azadlıq dediyi deməliyik ki, özünüzü baltalayın. Bəli. Deməliyik ki, uşaqlar bizi bədbaxt günə qoyasınız. Gəncəcik bir uşaqdır. Çox vay, da belə incə, zərif. Uşaqdır, arıq. Uşaq. Uşaqdır, bildiyimiz uşaqdır. Yəni onun foto şəklidir. Bildiyimiz uşaqdır, yəni bildiyimiz məktəbli. Allah göstərməsin, ağır dərddir. Məktəbin, Mətanət xanım, 8-ci, 9-cu, 7-ci sinifində oxuyan qızlarının biri. Mənim, Nurayənə xanım, bədənimdə qanım donubdur. Hamı kimi mən də nəvələrim var. İki qız nəvəmin, biri 15 yaşın içərisindədir, 14 yaşı iyun ayında tamam olub. O birisinin isə 14 yaşı noyabr ayında tamam olacaq. Bu qızlar hər biri bizim bir parçamızdır. Bəli. Və onlara düzgün yol aşılamaq üçün dəridən qabıqdan çıxırıq ki, təhsilləri olsun, həyatı dərk eləsinlər. Bu həm məktəbdə aparılmalıdır, həm evdə. Bəli. Günün demək olar ki, bir 6 saatini uşaqlar məktəbdə olurlar. Bəlkə Kürşə xanım dedi ki, olsun səhv aparırıq işi. Xeyr, sadəcə olaraq olsun ki, bu marifləndirmə işləri az gedir. Daha çox məktəbdə də, evdə də təbliğat geniş olmalıdır. Hər bir məktəbdə deyilib, deyilir, bundan sonra da deyilməlidir ki, məktəblərdə mütləq və mütləq psixoloqlar olmalıdır. Ştat xatirinə deyil. Böyük sinifdə, 6-cı sinifdən yuxarı siniflərdə həqiqətən də uşaqlarla müəyyən dərs saatı ayrılmalıdır. Bunlarla bağlı söhbətlər aparılmalıdır. Yeri gələndə valideynlər də dəvət olunmalıdır. Hələ deyək ki, bizim müəyyən Bakının elə kəndləri var ki, hadisə baş verdiyi kənd kimi, bir neçə hökməl kimi, bir neçə bizim Bakının belə kəndləri var ki, orada da qızları qoymurlar, axıra kimi orta məktəbi bitirsinlər. Demək olar ki, 5-6-cı sinifi bitirəndən sonra məktəbdən kənarlaşdırırlar. Bununla bağlı çox ciddi işlər aparılmalıdır. Həm icra hakimiyyətinin aidiyyəti qurumu Mehriban xanım dediyi kimi. Koordinasiyalı bəli, şəkildə. Bəli, mütləq və mütləq. Yəni, valideyndir. Ola bilsin ki, o ana savadsızdır. Yəni, bilmir, başı çıxmır, çətinliklə böyüdür o uşağı. Dayı da ola bilsin ki, müəyyən bir bazarıqla nənəsə bu evə köməklik eləyir, canını qutarmaq məqsədi ilə və ya hər hansı bir məqsədlə bunu vermək istəyir. Bax, çox gözəl fikir söylədiniz ki, o dayı öz qızlarını verərdi də, nəyə görə bacısı qızını köçürdürdü. Bir uşağın bütün həyatı yarımçılıq qalıb. 14, 15, 16 yaş nə deməkdir? Körpə uşaqdır körpə bunlar. Uşaq, bəli. Və yəni ki, bu sistematik iş getməlidir məktəbdən, icra hakimiyyətindən, valideynlərin özlərindən söhbətlər aparılmalıdır. Bu həddə çatmamalıydı bu iş. Çox təəssüf doğuran girdi. Sizin fikrinizi bilmək istəyirəm. Sana, buyur. Mənim 22 yaşım var, amma yəni hələ də düşünə bilmirəm ki, istədiyim hər şeyə nail olmuşam. Ona görə o qıza çox pis oldu, məqiqət. Nurayənə xanım, bilirsiniz, biz indi heç ailəni tanımırıq, misal üçün. Bəli. Ancaq bu uşağın fəlakətində biz bu ailəni, siz getdiniz qapısını döyürüz. O, sizi inandırıram ki, o ailəyə dərindən biz, deyək ki, yoxlama olsa, nəzarət olsa, o çox konfliktli bir ailədir, baxmayaraq ki, ata yoxdur orada. Bilmək olmazdı ki, onların evlərində nə baş verir. Ailə deyir, bağlıdır da, qapalı bir bağlı yerdir. Qutudur, yəni biz gəlib qapını döyümüşsünüz, siz mən bayaqdan ona 2-3 dəfə baxıram,
çox əsəb keçirdirəm, özü emosional adamam. Mənə çox təsir edir ki, o necə sizi itəlib qapını bağlayır o qadın. O qadın kimdir? Mən sizlə elə belə maraq üçün deyirəm ki, o qadın ya bibidir, ya dayının arvadıdır. Bəli. Mən onu sizə dəqiq, çünki o qadının özünü aparmaq tərzi, onun o rahatlığı, onun dünya aləmində vicdanı olmamağı, o sizi itələməyi, sadəcə etika xatirinə də olsa, o sizə deyə bilərdi, xanım, çəkilin qapını bağlayıb. O sizi belə zor tədbiq eləyərək itəlir və qapını bağlayır. Artıq onun qadının özündə kədər də yoxdur. Siz onun mimikalarına fikir verdiniz, o adicə bir etikasız olaraq... Heç belə, çox belə tərbiyyəsizcəsinə sizi belə itəlir, qapını bağlayır. Mən ona çox əsəb keçirdim. Dayının da oradakı rolunu mən çox ağır. Baxın o qadınlara. Baxın, o görür necə, onun üzündə bir kədər yoxdur. O ölüsünü bastıran adama oxşamır. Siz, Allah heç kəsə dərd kədər verməsin. O qadın elə bil ki, onunla fərəhlənir. Agresivdir. O qadının, siz onun mimikasına baxın, o nətər, bu nənə ola bilər yəqin ki, bu qadın da yəqin nənədir, yazıq nənədir. Qonşu idi, o qonşudur, deməli, o digər xanımlar isə dediyiniz kimi. Yəni, insanların o qədər sakitliyi, siz fikirlə, bu cavan oğlanı mən tanımıram kimdir, onun sakitliyinə siz fikir veririz. Onlar nətər, belə olmalı imiş kimi aparırlar özlə. Mən hamısına bəyəqdən göz qoyuram, bu belə olmalı imiş, belə olmalı deyilmiş. Baxın, o ailəyə bax, o qız böyüyüb kim olacaqdı? Bəlkə elə ana onu bu 14 yaşına qədər belə əziyyətlə saxlayıbsa, bəlkə o qız böyüyüb anasını hindar günə çıxardacaqdı. Bəlkə o qız bir anasına xeyir verəcəkdi, anaya, ana... Oxuyub, bəlkə bir həkim olacaqdı, məlim olacaqdı, bəli. Bəli, bəlkə o anasını saxlayacaqdı. Sizin dediyiniz kimi, bir ata, dayı bir zəmbil verməklə, dayı arva da deyək ki, ərə ver, çıxsın, getsin, başımız dincəlsin. Mən sizi inandıram ki, o bir hadisələr Problem çox, bəli. Yəni bunu ilə bitmədi. Mən sizi inandırıram ki, bax, Həküm Əlini azdan çoxdan mən oranı azmaz tanıyan bir insan kimi, yəni mən oradan namizətliyim olub, o ailələri mən çoxunu şəxsən tanıram və hər kəsin qapısını gəzmişəm seçki zamanında. Sizi inandırıram ki, ailələrdə narahatçılıq var. Kəsibçılıq bir yandan, sosial durumdur deyə, çox uşaqlı ailələrdir. Ancaq ona görə insan ömrünə balta çalmaq olmaz. İndi elə zamandır ki, uşaqlar dünyaya baxırlar, televiziyaya baxırlar. Baş verən hadisələrə Avropada təhsil Düzdür. Almaq, inteqrasiya, nə bilim, böyümək, daha yüksəlmək, daha çox savad almaq, neçə dildə danışmaq, bunlar hamısı faktdır. Ancaq bax bu, baxın, insanın tükləri biz olur, bax bu insanın, qadının, qadın demək olarsa buna, sizi itələməyinə baxız. İnanırsınız, çox belə etikadan kənar bir şeydir bu. Dayının da özünü aparmağı, sakitliyi, yəni bu hamısı, hörmətli psixologumuz deyər burdan, yəni mən psixolog olmasam da bir hüquqşünas kimi mən ona, yəni onlar hamısı məsuliyyətə cəlb olunmalıdırlar və onlardan, yəni Daxili İşlər Nazirliyində yəni bunlar hamısı cavab verməlidirlər. Belə ola bilməz, bir ailənin içində baş verən fəlakətə hər bir kəs məsuliyyət daşıyır, ailə üzvləri yana. Məktəbdə məsuliyyət daşınır. Bu insan əvvəl, biz Sovet dönəmi qutarmışıq məktəbi. Bəli. Məktəbə bir gün gəlməyəndə evə zəng vurdular ki, niyə dərsə gəlməyib uşağın. Bəli. Dəxil yoxdur qız oğlan. Və yaxud mənim özümlə müəlliməmiz götürürdü, kim tanıdı filan kəsin evinə? Gedirdi evinə, uşaq niyə gəlmir dərsə? Doğru. Heç kəs uşağın erkən nigah yox idi. Hamı da oxuyurdu, heç repetitorda tutmurdular, hamı maşallah sabahda da böyüdü, sabahda da yetişdi, heç kəs evladından bezməmişdi. Hamı bir dənə amalla oxu, bala, oxu, oxumaq, oxumaq, oxumaq. Ama indi sinəmdən itəliyən qadın dövründə. Mənə deyir ki, qaytara biləcəksən onu, qaytara biləcəksənsə, niyə məndən istəyirsiniz ki, mən onu qaytarım? Və siz onun barmağına 14 yaşında üzük taxanda fikirləşmirdiniz ki, bu uşağın başına nələr gələ bilər? İndi qapıya gələn bir jurnalistə deyirsiniz ki, qaytara biləcəksən onu, gəl içəriyə, qaytara bilməyəcəksənsə anasının vəziyyəti pisdir. Ananın vəziyyəti necə olmalıdır? Ananın vəziyyəti zatən bugünə qədər də yaxşı olmuyub, özləri dedilər və bundan sonra da pis olacaq. Və o, mənim sinəmdən itəliyən xanım ki vardı, xanım yox, bir neçə xanım, onlar hamısı indi nə eləyəcəklər, ələyəq eləyəcəklər, bütün yas mərasimlərində olduğu kimi yemək pişirməklə məşğul olacaqlar. Qonaqları yola salmaqla məşğul olacaqlar. Heç qız da yerə düşməyəcək. Aktiv şəkildə, hə. Aktiv fəaliyyətlərini deyək. Bəli, mətbəxə girən, mətbəxdən çıxan yas məclisini bütün o tədarikü görən və ağlayan yenə kim olacaq? Ağlayan yenə kim olacaq? Ehsan verirlər. Ağlayan yenə kim olacaq? Yenə ağlayan olacaq. Və bugün mən səhər tezdən Hökməli qəbristanlığında ki, o uşağın qəbrini ilə tək tənha ki gördüm, bir insan da yox idi orada.
qırmızılara bükülmüş, üstündə də o şirniyyatları tək tənha və salam, bax. Bir həyat söndü. Bir həyat söndü və o qızın həyatı ilə bərabər, elə onun anasının da həyatı söndü. Evet. Bilirsiniz Nuranə xanım, onunla çox nişanladıkları oğlanın da həyatı söndü. Bilirsiniz necədir? Bax bu məsələni açırıq, bu günləri danışırıq, hamı öz fikrini bildirir. Bəli. Sonra da bir müddətdən sonra bağlanır məsələ, digər məsələyə fokuslanırıq. Bitdi, getdi. Yəni belə də davam eləyir. Yəni heç nə dəyişmir. Yox, davam eləmir. Bizim işimiz elə zaten ondan ibarətdir. Davam eləmiriz, bitmir. Yəni davam eləyir ki, biz maarifləndirməni davam etdiririk. İnsanlarla görüşürük. Dəxli yoxdur. Bütün Azərbaycanda olan, bütün deyək ki, yəni kolejlər, bu hadisələrdən yenə bizə eşidəcəyik. Universitetlərdə biz təbliğatımızı qururuq, gənclərlə yəni görüşürük. Yəni bizim borcumuz odur. Bəli. Biz ona gücümüz çatır ki, gənclərlə söhbət edirik və başa salırıq ki, yəni siz öz həyatınızı özünüz düşünməlisiniz. Siz təhsilinizi davam elətdirməlisiniz. Biz bu tək sözlə deyil, yəni biz bu tədbirlərimizdə insanlara, gənclərə bukletlər paylayırıq. Orada bukletlərdə nə istəyirsən, təhsil barəsində, səhiyyə barəsində, müraciət edirsən, Daxili İşlər Nazirliyindən tutmuş ailə, uşaq komitəsinə qədər hər birinin telefon nömrəsini verir ki, kim hansı məlumatı istəyirsə, o oradan maraqlana bilər, öyrənə bilər, soruşa bilər. Hər bir adi sual üçün də zəng edib soruşmaq mümkündür. Təşəkkür edirik və əziz tamaşaçılarımız, Hökməli qəsəbəsindəki bugün bax bu amansızcasına qətlə yetirilən bir məktəbli qızımızın, bir balamızın nakam qalan həyatının, bilmirəm, sonra onun anası ilə görüşəcəyikmi? O bizimlə görüşmək istəyəcəkmi? Bəlkə onun bizə deyəcəkləri var. Biz hər zaman sizi dinləməyə hazırıq. Və əziz tamaşaçılarımız, biz bu məsələ ilə bağlı yenidən müzakirələrimizi aparacaq. Çox yaxşı. Əziz tamaşaçılarımız, Səhiyyə Televiziyasının Əlmi Buraxma proqramını izləyən tamaşaçılarımız, bir neçə veriliş bundan öncə siz bizim proqramımızda Qızıl Aypara Cəmiyyətinin üzvlərini görmüşdünüz. Bugün də onlar bizim proqramımızın dəyərli qonaqlarıdır. Mən ilk olaraq Novruz müəllimi buradan salamlamaq istəyirəm. Təşəkkürümü bildirmək istəyirəm. Bizimlə dostluq və əməkdaşlıq imzaladığına görə minnətdarlığımı bildirirəm. Qafar müəllimə dərin təşəkkürümü bildirirəm, bizim dəyərli dostumuz və bugün elə onları təmsil edən Mətanət xanım bizimlə bərabərdir. Mətanət xanım, xoş gəlmişsiniz, hər biriniz xoş gəlmişsiniz. Siz hər dəfə proqramımıza olanda bilirəm ki, bizim təkcə yeni yetmələrimizə deyil, təkcə uşaqlara, məktəblərə deyil, bütünlükdə insanlarımıza ilkin tibbi yardımı, əziz tamaşaçılarımız, həkim gələnə qədər biz insanlara
dara düşen insanlara hansı yardımı edə bilərik? Və burada çox xırda məsələlər var. Biz o yardımı hər birimiz etməyə çalışırıq. Amma biz o yardımı Gülşən xanım düzgünmü edə bilirik? Ötən proqramımızda mən burada çox şeyləri öyrəndim, əziz tamaşaçılarımız. Sən demə, mənim də bildiyim şeylər ilkin tibbi yardım üçün. Bildiyim şeylərin çoxu səhv imiş. Mən səhv bilirmişəm, Gülşən xanım. Doğru bildiyimiz yanlışlar. Bəli, doğru bildiyimiz yanlış imiş. Məsələn, mənim yanımda biri, deyək ki, dara düşərdisə, mən ona fikir verdim ki, düşünürdüm ki, bu formada kömək edərəm. Sən demə, mənim düşündüyüm tamamilə yanlış imiş. Əksinə, mən onu sonra xanım. Hə? Həkim gələnə qədər mən o adamı bitər etmiş olaram. Və bugün biz proqramımıza Yasamal rayonunun 38 saylı məktəbin şagirdlərini dəvət etmişik. Bir özünüz özünüzü alqışlayın, bilin ki, burada şagirdlər kimlərdir. Hə, bax, bu yeni yetmələrimiz də buyurublar proqramımıza ki, sizin üçün də bilirəm ki, maraqlı olacaq. Həkim gələnə qədər biz ilkin olaraq o yardımı insanlara necə edə bilərik, doğrudurmu? Mətəni xan, mən çox istəyirəm ki, biz vaxt itirmədən daha çox yardımları, o prosesləri göstərə bilək. Çox gözəl olar dəvətiniz üçün. Minnətdarıq. İlk yardım uşaqdan tutmuş böyüyə, qocuyə, fərq qoyulmadan hər kəs həkimə qədər ilk yardım barədə məlumatı olmalıdır. Cəmiyyətin qayələrindən biri də məhz ilk yardım vərdişlərini həm orta məktəblərdə, idarə müəssisələrdə aşılamaqdan ibarətdir. Bu günlərim Sumqayıt Könüllü Mobil Dəstənin üzvləri sizin görüşünüzə gəliblər növbəti dəfə və yenə də ilk yardım vərdişləri haqqında müəyyən şeyləri tamaşaçılarımıza göstərəcəklər. Çox gözəl. Birinci kim göstərəcək? Siz. Sizin adınız nədir? Seyfəddin Maksudu. Seyfəddin. Seyfəddin, seçin uşaqlardan. Hansını istəyirsiniz? Belə birinci cavan oğlan gəlsin. Bu cavan oğlanın adı nədir? Hüseyin Ağa. Hüseyin Ağa'ya nəyi başa salacaqsınız? Və Hüseyin Ağa'ya başa saldığınız müddətdə biz hamımız öyrənəcəyik. Hüseyin Ağa'ya mən bugün tənəffüs zamanı insanın əgər huşunu itirirsə, yerə yıxılırsa, o zaman onun necə nəfəsini geri qaytarmağı öyrədəcəyik. Bunu süni nəfəs və ürək masajı üsullarını göstərəcəm. Əla, Hüseyin Ağa, hazırsan? Hazırsansın. Öyrənməyə hazırsan, düzdür. Hüseyin Ağa, deyim ki, sənə mən də özüm, əziz tamaşaçılarımız, Azərbaycan Qızıl Aypara Cəmiyyətinin bir üzvüyəm və icazənizlə Hüseyin Ağa, bax, o prosesi öyrənənə qədər mən özüm də belə fəxirlə o geyimi geyinmək istəyirəm. Nə deyirsiniz Gülşən xanım? Geyinim mi? Mənə icazə verirsiniz. Hüseyin Ağa, studiyanı sənə tapışırıram. Yaxşı, qonaqlar sənlikdir. İki dəqiqəyə qayıdıram. Yaxşı, başladıq. Gəl. İlk öncə mən nə edəcəm o qaydada? Əyləş. Amma əyləşəndə bax, belə əyləş. Belə oturma. Yaxşı. Çünki onlar arxadan belə otur, mən oturduğum kimi. Belə. Birin qaldır, birin yəni. Bax, kimsə arxadan sənə belə eləsə, yıxılarsan, xəstə üstündə zərər verərsən. Ona görə də bu qaydada. Bu qaydada əyləşirik. Əyləşdiyimiz zaman artıq xəstə əgər huşu özündə deyilsə, ilk öncə ona süni nəfəs veririk. Süni nəfəsi necə veririk? Biz əvvəl elə bilirik ki, hə, elə ağzımızı buradan tuturuq, süni nəfəsi veririk. Amma ilk öncə buna diqqət et. Əlimizi qoyuruq alnına, buradan çıxardırıq, başını qaldırıq, geriyə doğru itəlirik. Buradan burnunu da tuturuq ki, verdiyimiz nəfəs burnundan geri çıxmasın. Bax, bir dənə diqqət elə sinəyə qalxmağına. Gördün, sinə qalxdı. Sinə qalxır. Amma əgər mən belə eləsəm, görürsən, sinə qalxmadı. Yəni, bunu biz mütləq eləməliyik ki, dil geri çəkilsin, nəfəs yolları açılsın, verdiyimiz nəfəs onun ciyərlərinə, ağ ciyərlərinə daha yaxşı geçsin. Bunu 5 dəfə eləyirik. Süni nəfəsi 5 dəfə elədik. Sonra başlayırıq. Qolumuzda saatı və digər əşyalar varsa onları çıxardırıq ki, bizə mani olmasın. Əlimizi bu qaydada tuturuq. Bu qaydada tut, əlif, aha. Buradan. Ritmi tutmaq üçün də 1-dən 30-a qədər sayırıq. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 14, 15, 18, 19, 20, 21, 22, 23, 24, 25, 26, 29, 30. Gördün, burada 2 işıq yanır.
Bu iki işıq yanısı bizim tam templə normal biz ürək masajını edirik. Görsən, ürək masajı olmayanda artıq qırmızı göstərir. Bir yaşıl yananda artıq biz tələsirik, biraz tələsməliyik, biraz tempo tutuzdurmalıyıq. 30 saniyənin içində 5 dənə süni nəfəs, 3 süni nəfəs, 30 dəfə də ürək masajı edirik bu qaydada. Bunu nə vaxta qədər edirik? Biz yorulana qədər, təcili yardım gələnə qədər və xəstə özünə gələnə qədər. Yəni, bunlardan hər hansı biri bir-birinin tamamlamadığı sürəcə biz davam edirik. Nə vaxta qədər davam edirik dedik? Aha, sonra... Necə görürəm? Əsil Ayparaçı. Yaxşıdır. Əsil Ayparaçı, hə? Təcili yardım gələnə qədər, xəstə özünə gələnə qədər, bir də özümüz yorulana qədər. Yaxşı mı? Özümüz yorulana qədər, yəni bu qeyd elədiyim hər hansı bir nüansdan biri gerçəkləşənə qədər biz yardımımızı əsirgəmirik, davam edirik. Yaxşı, aydın oldu. İndi necə edirdik? Bir sən göstər özün. Bu dəyişində klyonkasın. Süni nəfəs eləməsin. Eləməsin. Süni nəfəs eləmə. Yəni, nə eləyirik? Aha, bura ağzıda dayama, amma ona qədər nə eləyəcəksə hamısında. Süni nəfəsə qədər elə, aha. Hə, süni nəfəs eləmə. Belə tut barmağı, qoşa barmaq, bax belə. Buradan tutdun, qaldırdın, düzdür? Aha, süni nəfəsi veririk, ciyərləri qalxır, düzdür? Sinəsi qalxır. Biz niyə belə süni nəfəs veririk? Yəni, belə də verə bilməliyik? Yox, burnundan yox. Dil gedər nəfəs yolunu tuta bilər. Ona görə bizim verdiyimiz nəfəs buradan, nəfəs borusundan ağciyərləri gelib çatmaz, sinəsi qalxmaz nəticədə. Biz bunu qaldırdıqda isə dil yuxarı qalxır, oradan nəfəs yollarını açır qarşısını. Biz verdiyimiz nəfəs tam olaraq gedir can. Bəs indi ürək masajını necə elədik? 30 saniyədə 30 dəfə. Yəni, necə edirik? Bax, əlimizi tutduq belə, qolumuzu qırmırıq. Dümdüz, dümdüz. Aha, saxladın. Qoy sinəsin, bu düz burası. Və ağırlıq xara düşür, isah elə o. Tam ağırlığı ver bunun sinəsin. Tam bas, axıra qədər bas. Tam bas dəysin, bas. Əhsən, alqışlayın. Bas, bas, bas. Ha, bas, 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 davam elə. Möhkəm, möhkəm, tam möhkəm, bütün gücünlə. İndi yaşını nəzərə alırıq ki, onun indi o gücü yetməyə bilir də, yetkin insan, məsələn, çətinlik çəkilir. Hüseyin ağa, bax deyək ki, yanında bir insan bu vəziyyətə düşsə, qorxmadan, çəkinmədən, bütün gücünü toplayıb, adamı xilas edə biləcəksən. Amma birinci adama bir şey olanda hara zəng eləyəcəksən? Təcili yardımı. Təcili yardım nömrə seçədi? 103. Əhsən, alqışlayın, alqışlayın. Əla, bitti mi o? Məsələ bitti. Uşaqlar, deyin görüm sizin özünüz, qızlar siz də gəlin bura zəhmət olmasa. Deyin görüm özünüzün, məsələn, nəyi öyrənmək istəyirsiniz, nəyi bilmək istəyirsiniz? Sualınız varsa verin, oğlum, sizin də. İlkin, həkim gələnə qədər, məsələn, daha çox məktəblərdə Gülşən xanım nə olur, Mehriban xanım? Daha çox yıxılma və qolun, deyək ki, sınmağı, əzilməsi, hə? Olur mu? Olur. Neçəci sınıf sizsiz? 7. 7-ci sınıf. Maşallah, neçə yaşınız var? 12. 12 yaşınız var. Yıxılmaq, qolda sınmaq, əzilmək, belə hallarınız olubmu? Yəsa bir sürü olub. Olub, olmasın, hə. Deyək ki, yanınızda kimsə yıxıldı, kiminsə qolunda bir sınıq əmələ gəldi. İlkin nəsə yardım edə bilərsiniz? Nə etmək olar, məsələn? Kimin ağılına nə gəlir? Kim nə edə bilər birinci? Uşaqlar bilirlər. Hə, uşaqlar. Nə etmək olar? Hə, biri yıxıldı yanında. Birinci nə edirik? Hara zəng eləyirik? Təcili yardım. Aha, təcili yardıma zəng eləyir. Ver mikrofonu qıza. Məncə bir şey də nəzər almaq lazımdır. Nuraynə xanım, bəzi əzilən yerləri, ta ki, onurğa əzilərdirsə, onu tərpətmək olmaz. Onu uşaqlara deməliyik məncə. Mütləq, deməliyik. Çünki yerindən olmaz onları. Bəli. Deyək ki, biri yıxıldı sənin yanında, ayağında bir sınıq əmələ gəldi. Toxunmaq olmaz, əyri qalıqsa da belə tərpətmək olmaz. İlk növbədə məncə onun ayağına yumşaq bir şey qoymalıyıq. Yəni, ayağı çox da inciməsin. Sona düz deyir. Yumşaq yox, sərt. Sərt. Çünki düz qalmalıdır qolu. Düz qalmalıdır. Kitabdan xət keçdən nə varsa tez onu yığmaq lazım. Gördün, biz deməli səhv bilirmişik. Mən də keçən dəfə elə bilirdim ki, yumşaq nə iləsə bağlamaq lazımdır. Sonra Sona xanım gəldi proqrama, dedi ki, xeyr, siz səhv bilirsiniz, yumşaq yox, sərt bilirsiniz də, möhkəm. Məsələn, kitabla, dəftərlə göstərə bilərik uşaqlara. Əyanda olaraq göstərək əziz tamaşaçılarımız. Mən istəyirəm ki, bizim bax bugün proqramın
yarışmamızda iştirak edən Bakının Yasamal rayonunun 38 saylı məktəbin şagirdlərinə bizim yumuşaq deyən. Aha, gəl. Gəl indi sənin üçün. Bax sənin üzərində göstərəcəklər. Kitab lazımdır sizə. Kitab verəkmi? İstəyirsiniz kitab deyən, amma bizim şınamız var. Gətirin Yeganə xanım. Kitab da gətirin. Şınamız var. Varımızdır. Əgər deyək ki, uşaqların yanında sək bir şey yoxdur, hə, Düşən xanım? Nurani xanım, mən çox alqışlıyım. Siz praktik surətdə göstərmək uşaqların heç vaxt yadından çıxmayacaq. Qalacaq yadlarında. Hər zaman, nəyin ona informasiyanı oxumaq. Çox böyük zaman onlar bunu xatırlayacaqlar hər zaman. Demək, əla, buyurun. Sonu xanım, keçin siz də bura, sizi tamaşaçılar da yaxşı görsünlər. Hansı qolunda sınıq varsa, yəni biz sınıq olduğu necə biləcəyik? Normal şəkildə qolumuza toxunanda baxırsa, yəni heç bir deformasiya yoxdur. Amma sınıq olduğu zaman biz hiss edirik ki, artıq burada sümükdə nəsə natarazlıq var və düşünürük ki, sınıq var və onun ağrısından da biz onu hiss edə bilərik ki, məsələn, deyər ki, qolum ağrıyır, qolunda şiş var, göyərmə var və biz belə nəticə gəlir ki, qolunda sınıq var. Onda nə edirik? Gəlin burada eləşin qızlar. Baxın, bizdə taxta var. Əgər taxtanız yoxdursa, məktəbin kitabları, uzun kitabları və ya jurnallar, hətta ən pis halda ideyalı, dəsmalı falan da qatlayıb qolun altına qoya bilərsiniz. Yəni, məqsədimiz sadəcə onu stabil saxlamaqdır. Hətta görürsünüz, deməli, mütləq biz bir bərk, sərt bir şey tapırıq. Ağaç parçası da olar da. Olar, olar. Yəni, məqsəd stabilləşdirməkdir. İlkin yardımın da məsələsi budur ki, bizim əlimizin altında heç bir ləvazimat olmur. Baxın, bu şəkildə iki tərəfdən qolunu bağlayır. Bir dirsəyin bu hissəsi və bu. Çünki sadəcə bunu bağlasaq, bunu tərpədəndə istəyirsiniz yoxlaya bilərsiniz. Əlinizi tutduğunuz zaman içərdəki sümük tərpənir. Siz uşaqların birində onun qolunda olar. Bax, məsələn, qolunu təkcə buradan tutmuşam. Ya sən özünü tut, istəyirəmək. Gəl, yaxına gəl, yaxına gəl oğlum. Qalx, gəl yaxına. Qolunu tərpəd indi. Aha, bilməni də açın. Yox, ona ehtiyac yoxdur. Bunu belə tərpədəndə hiss edirsən, buradakı sümüyün də tərpənir. İndi ikisini də tutanda, sən çək, belə. Bax, belə, belə tut, bərk bir şəkildə. Görsən, tərpədəndə hiss elədin, sümüyün daha oynamır. Ona görə biz iki hissədən bağlayırıq. Bir buradan, bir də buradan. Sonra bu qolunu yenidən sallayıb onu ağrısını hiss eləməsin, ya da sümüyün yerində oynamasın deyə. İkinci dəfədə bu şəkildə sinəsinə bərk etməliyik. O şəkildə bir yaylıqla. Aha, indi bir məsələ var. Deyək ki, biz küçədəyik, bizim yaylığımız yoxdur. Deməli, bizim... Gəl bura, oğlum, gəl. Adın nədir sənin? Cahangir. Kim? Cahangir. Cahangir. Sənin adın nədir? Qəmər. Qəmər. Olmasın belə bir şey. Sənin yanında qəmər yıxıldı, qəmərim qolluq sınıq buradan. Cahangirin yanında da yaylıq yoxdur. Cahangir nə eləyə bilər? Məsələn, xanımın saroçqası bu şəkildə qolunu bağlayandan sonra saroçqanın içinə keçirir, düymələrini açır və bu şəkildə sabit qalır. Yəni, istəyirsə saroçqanı belə göstərək, burada belə. Bu formada? Zamoku bağlayıram və yəni belə qalır burada. Bildin, bildin, eləyə biləcəksən. Gəl indi sən bağla görüm onun qolunu, necə bağlayacaqsan. Bax, o bağlamağın yerinə nə ilə bağlasın? Nə ilə bağlasın? Köynəyi ilə bağlasın. Cavid oldadır. Cavid oldu. Cahangir. Cahangir, deyək ki, qəmərin qolu sınıb. Nə eləyəcəksən? Köynəyini çıxardıb bağlayacaqsan. Çıxart, bağla. İndi burada nə var ki? Hazır deyil. Komplekslərdən azad olun. Qəmərin qolu qırılıb burada. Həkim gələnə qədər köynəyimizi çıxardıb bağlamalıyıq. Kəmərin varsa kəmərim. Sunkanın kəməri varsa sunkanın kəmərini tez çıxart gələn. Kəmərin yoxdur. Köynəyini çıxarda bilərsən. Həsən axı, sən çıxarda bilərsən. Biriniz ürəkli olun. Göy görün bunlar hansı ürək. Yox, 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 deyəmin görün. Biriniz ürəkli olun. Qızım qolu qırılıb. Köynəyimizi çıxardıb, onun qolunu bağlayırıq. Sonra ütülüb verəcək köynəyinizi. Narahat olmuyor. Al, al, kəmərim var. Al, kəmərin alın. Al, al, kəmər. Al, kəməri var. Aha. Aha, ev yox, çıxardın. Al kəmərin sənində. Aha. Görüncə kömək eləyirsən, kəmərlə bağla. Mən istəyirəm ki, siz kömək eləyəsiniz. Hə? Hə. Necə bağlayacaq? Bağla görək. Nəsə eləyir? Aha. Sonu xanım, nəsə eləyir? Düzdür, birində boynuna keçirdi. Ay, sağ ol. Gördünüz? Əla, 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 əla. Kəmərini çıxardı, kəməri ilə yardım eləni Cahidir, aferin. Cahid, demək ki, sənin yanında kiminsə, qolusunsa, sən ona yardım elə biləcəksən. Haranı yığacaqsan? Əhsən. Əhsən, alqışlayın, alqışlayın. Cahid, neçə ilisi bir deyik? Maşallah olsun, əyləş oğlum. Davam eləyək. Bu şəkildə aparırıq təcili yardıma. Əgər əlimizdə yaylıq varsa, onda onu necə bağlayaq, onu da göstərək. Əgər əlimizdə yaylıq varsa, indi Cahid burada köynəyini çıxartmadı, amma əziz tamaşaçılarımız
biz köynəyimizi çıxardıb həmin anda bu yaylığın yerinə köynək vasitəsilə həmin adama yardım etməyimiz vacibdir, mütləqdir. Hə qızlar? Hə? Burada da bir əsas nüans var, onu deyim. Baxın, yaylığın arxa hissəsini biz onun dirsək tərəfinə bağladıq. Niyə? Çünki əlini müşahidə edə bilər. Biz onu hər iki tərəfdən bərk sıxdığımıza görə ola bilər ki, ələ qan işləməsin. Əldə bilirsiniz də bu zaman göyərmə olur, şişmə olur və biz o zaman nisbətən boşalda bilərik. Çünki bizim məqsədimiz kömək eləməkdir, vəziyyəti daha da ağırlaşdırmaq deyil. Bilirsiniz də qola qan işləməyəndə bu böyük problemlərə səbəb olur. Ona görə qolu rahatlıqla müşahidə edə bilək deyə açıq tərəfdə saxlayırıq barmaqları. Yaylığın açıq tərəfini. Çox gözəl. Uşaqlar, eşitdiniz. Bizim məqsədimiz ona kömək etməkdir, vəziyyəti ağırlaşdırmaq deyil. Biz qolunu elə bağlamalıyıq ki, qolu göyərməsin. Yəni, həkim gələnə qədər. Biz əslində bütün bunları niyə edirik, əziz tamaşaçılarımız? Niyə biz istəyirik ki, bizim məktəbli uşaqlarımız daha çox bilgili olsunlar? Həkim gələnə qədər, hətta elə ola bilər ki, biz kiminsə həyatını qurtarmış ola bilərik. Hətta deyim ki, bizi Sumqayıt məktəblərinin 90% uşağı tanıyır. Demək olar ki, ayda 2 dəfə, 3 dəfə gedir yolların məktəblərinə. 7, 8, 9-cu sinif uşaqlarına bu təlimləri keçirik. Hətta bizim proqram fərqlidir. Uşaqlar üçün daha onların anlaşılacaq dilində olur. 7, 8 üçün daha orta səviyyədə olur. Zavodlara, fabrikələrə, işçilərə gedib deyəndə onlarda daha bir yuxarı səviyyədə olur. Yəni hər bir yaş ortalamasına görə proqramımız var və gedib biz onlara bunları bacardığımız qədər ötürməyə çalışırıq. Və uşaqlar həqiqətən çox aktiv olurlar. Əla, mən də əgər Qızıl Para cəmiyyətin üzvüyəmsə, onda biz də studiyamıza Gülşən xanım neynirik, uşaqları dəvət edirik və müəllimə sizə xoş gəlmişsiniz. Niyə orada əyləşmişsiniz müəllimə? Gəlin bura sizdə, gəlin, görsünüz uşaqlarınız necə aktivdirlər. İstəyirsiniz, biz başqa mövzuya keçək. Aha, mütləq, mütləq. Müəllimə, gəlin əyləşin sizdə, xoş gəlmişsiniz. Əziz tamaşaçılarımız, bir də diqqətinizə çatdırım ki, bugün Əlimi Buraxma proqramının qonaqları Bakının Yasamal rayonunun 38 saylı məktəbin şagirdləridir və bizim dəyərlilərimiz Azərbaycan Qızıl Aypara Cəmiyyətinin bu fəalları, bu üzvləri ilkin tibbi yardım, həkim gələnə qədər biz dara düşən insanlarımıza necə yardım edə bilərik, bizə müəyyən məsələləri öyrədirlər. Öyrənmək heç vaxt gec deyil, həm Mətanət xanım, həm Mervan xanım. Bəli, bəli. Keçən dəfə toxunuluyum ki, Nuranə xanım, çox uzun illər öncə mən özüm Qırmızı Aypara Cəmiyyətinin, Yasamarlarının sədri olmuşam. Nə gözəl, bəli, Allah heç kəsə yaman gün qismət eləməsin. Heç belə, nətər deyək, indi dostcasına bir-birimizlə görüşək. Amma Qızıl Aypara Cəmiyyəti əslində böyük işləri görür. Bəli. Siz bilirsiniz ki, yəni bilməyənlər üçün deyirəm ki, harada fəlakət varsa, zəlzələ varsa, sel daşıbsa, nə bilim, təbii fəlakətlər. Hansı təbii fəlakət varsa, Qırmızı Aypara Cəmiyyəti ilk öncə hamıdan qabaq oradadır və öz yardımını hər zaman göstərir. İstəyir tibbi yardım, istəyir dəstək, ərzaq yardımı, müxtəlif yardımlarla hər zaman oradadır. Və diqqətinizə çatdıraq ki, buradan salamlayırıq, uğurlara eləyirik. Gözəl insan, gözəl rəhbər və onun ekibi bugün buradadır, nə xoşdur, mənim köhnə kolleqalarımdır. Əla, uğurlar arzu eləyirəm hər birinə. Biz də uğurlarınız bol olsun söyləyirik və pandemiya dönəmində də biz doğrudan da Azərbaycanda, Respublikamızda Qızıl Aypara Cəmiyyətinin insanlarımıza nə qədər yaxından yardım etdiyini, dəstək olduğunu, eyni zamanda 44 günlük vətən müharibəsi dönəmində, hətta vətən müharibəsindən sonraki dönəmdə də baxın siz, elə ekranda da görürsünüz, baxın bu pandemiya dönəmində. İnsanlar çünki maskadadır, nə qədər insanlarımıza yardım edirlər. Qızıl Aypara Cəmiyyəti Azərbaycanda çox fəaldır. Yarandığı gündən bugünə qədər ən fəal bir təşkilat olaraq həmişə vətəndaşın yanındadır. Ən əsası odur, vətəndaşa xidmət etməyən bir təşkilat, bir cəmiyyət, təşkilat cəmiyyət olaraq insanlar tərəfindən qəbul olunmur və heç onun hörməti də olmur, düzdürmü? Amma o təşkilat ki, vətəndaşa xidmət edir, vətəndaşın yanındadır, dara düşəndə onun əlindən tutur. Bax, onların hörməti dünya qədərdir. Alqışlayaq Qızıl Aypara Cəmiyyətini. Aha, indi nə edirik? Yenə uşaqlara aid olacaq bir mövzu seçdik. Məsələn, oynayırlar məktəbdə və hansınsa qoluna qayçı batdı deyək, bu zaman neynəməlidirlər? Soruşaq bir özlərindən, kimsə oynadıq və qayçı batdı qolumuza. Neynəyərik sizcə? Mikrofonumuz haradadır uşaqlar? Burada. Aha, görək uşaqlar özləri yandıraq mikrofonu. Cəhət, nə iləmək olar? Uşağın əgər kimisə qoluna qayçı batdı. Qayçı batıbsa birinci olan həkimə göstərmək lazımdır. Həkim gələnə qədər nə iləyəcək bəs? Həkim, yəni o sarmaq lazımdır. Qayçını çıxartmaq lazımdır, sonra sarmaq. Qayçını çıxartıb sarmaq lazımdır. Bir mikrofonu, nə iləməliyik? Qayçını çıxartmaq olmaz.
Niyə olmaz? Qanaxma baş verir də, çoxlu qan itirə bilər. Onda həkim gələnə qədər qarşı orada qalsın. Əski ilə qırağını sarmaq lazımdır, yox. Əski ilə qırağını sarmaq lazımdır. Qayısının üstünə yoxdur, yəni qırağını. Qırağından. Aha, belə düşünür. Sonra uşaqların fikirləri mənə maraqlıdır. Aha, sizin nə fikriniz var? Yanınızda deyək ki, bir sinif yoldaşınızın qoluna qayçı batdı. Bax, bir sinifdə bir sizsiz, bir də o sinif yoldaşınızdır. Onun da qoluna oldu da, bir iş oldu, qayçı batdı. Birinci nə edəcəksiniz? Ha, qışqırıb həkis alacaqsınız, o bəlli. O heç. O var. Sonra nə edəcəyik? Aha. Məncə əvvəlcə əlimizi bir bərkitmə lazım ki, qanaxma dayansın və ilk növbədə peyvənd olmalıdır, yəni dəmirə pəsə qarşı peyvənd olmalıdır ki, virus keçməsin. Ay, biskiniti oxşur, yiyərəm səni. Onun qayçı deməli onun qolunda biz hara gedirik? Biz gedirik pəsə qarşı. Allah sizi güldürsün. Uşaqlarla işləmək süperdir də gözəl Sona xanım. Doğruları sizdən eşidək, bəli. Görəməyimdir. Çıxarmırıq. Çıxarmamamızın iki səbəbi var. Birincini xanım vurguladı ki, qanaxmanın qarşısını alır orada qayçı. İkinci səbəb də odur ki, zaten qayçı ora girəndə sinirləri zədəliyib, damarları zədəliyib. Biz onu çıxaranda ikinci dəfə eyni şoku yenidən bədənimiz yaşayacaq. Ona görə biz onu qətiyyən çıxarmırıq və vurguladığı kimi qayçının yanından bağlayırıq. Onda necə? Bu şəkildə, yəni düz formadaydı bu. İstəyirsən bir dənə də göstər. Adi bir əski parçasıdır. Onu əlimizin qıraq kənarlarına dolayaraq, yəni ortası boş olsun, onu qayçıya keçirəcəyik. Bu şəkildə keçiririk. Qayçıya. Uşaqlar diqqətlə baxın. Maksimum tərpətməməyə çalışırıq. Həm zərər çəkmişə deyirik ki, maksimum tərpənmə nə qədər qorxsa da. Həm də özümüz, yəni onu çox ehtiyatlı bir şəkildə eləməliyik ki, toxunmasın qayçıya. Yəni dediyim kimi. Deməli, uşaqlar, əgər bizim özümüzün qolumuza qayçı batsa, onda biz var, yadımızda qalır. Biraz öncə Gülşən xanım çox gözəl bir söz dedi ki, bizim klinik psixologumuz. Bax, bu anlar uşaqların yadında həkk olunacaq. Biz özümüz də yanımızdakı adama deyirik ki, qorxmuram mən, sakitəm və sən ehtiyatla qayçını tərpətmədən qayçının ətrafını başda bağlamağa, yəni təmkinimizi özümüz də qorumalıyıq. Təcrübədə belə də olur. Qışqırmaq, ağlamaq öz yerində, amma bir balaca da möhkəm olmalıyıq. Bəzən zərər çəkmiş özü bilir necə kömək eləmək lazımdır, qarşıdakı bilmir. Bu zaman biz ona izah eləməliyik ki, sən mənə necə kömək eləyə bilərsən? Yəni, ona görə siz bunu bilməklə həm zərər çəkmiş olaraq, həm də zərər çəkmişə kömək etmiş olaraq 1-0 öndə olacaqsınız. Biz 1-0 öndəyik, bəli. Bu şəkildə yaylığı yenidən qayçının kənarından. Baxın, istəyirsən sən qolunu qaldır, rahat görsünlər. Bu şəkildə birini belə eləyirik. Aha. Aha. Sonra xanım, bizim kameralarımız çox istəyirəm ki, yaxşı şəkildə. Bax, buradan işləyə bilərsiniz. Kameralar bilə çəksək. Aha, görünsün. İndi burada iki cür bağlaya bilərsiniz. Bəzən güc çatmır insanın iki yaylığın iki tərəfini də bir yerdə sımağa, yəni dördünü bir yerdə bağlamağa. Onda iki-iki də bağlaya bilərsiniz çarpaz şəkildə. Baxın, ikisini birinci bağlayır. Yeganə xanım, bizim orada köynəyimiz varmı? Ax köynək varmı? Bir baxın zəhmət olmasa, çünki biz yaylıq-yaylıq deyirik, elə təsəvvür yaranmasın ki, tamaşaçılarımız, hamımız öz çantamızda yaylıq gəzdirməliyik özümüzlə. Əlimizin altında olan. Şərfimiz uzundursa, kəsin ortadan iki yaylıq edin. Şərfimiz. Əgər əlimizdəki köynək deyib, başqa bir şey yoxsa, onun ətəyindən də kəsib bağlaya bilərik biz. Bu, biraz da kreativliyi istəyirik ki, yardım. Biz bunu öyrədirik, yəni sonra deyirlər ki, bu ayaqda olsa nə edəcəyik? Eyni şəkildə, sadəcə sizə daha uzun bir parça lazım olacaq ayağa bağlamaq üçün. O, lazım olan parçanı da uşaqlar, biz hardan alacaq? Bizə indi parça hardan alacaq? Üstümüzdə olan bir şey. Vəssalam, öz üstümüzdə olandan istifadə edəcəyik ki, biz o adama nə etməliyik sonunda? Yardım etməliyik, həkim gələnə qədər. Düzdür? Bu şəkildə bağlayırıq və həkimə çatdırıq. Bu şəkildə həm onun qanaxması nisbətən dayanmış olacaq, həm də qayçı tərpənməyəcək. Aydındır, aydındır. Uşaqlar, bunu da bildik. Sonra nəyi bilmək istəyirik? Biz istəyirik nəfəs yolunun tutulmasını danışaq. Çünki ola bilər, tənəfüs vaxtı yemək yeyirsiniz və boğazınıza nəsə qalır. Maraqlıdır. Bu hissəni mən birinci şifa hissəsindəyim. Ümumiyyətlə, tutulmalar iki cür olur. Bir qismən olur, bir də tam. Qismən tutulmada biz özümüz həmin o cismi çıxara bilərik. Necə?
Qarşınızdakı insan, məsələn, mən yanınızdayam və sizə deyirəm ki, öskür. Çünki sənin boğazında yer olduğu üçün o hava içəri daxil ola bilir. Və sən öskürdüyündə havanın təzyiqi ilə həmin o boğazında qalan qidadır, nədirsə çıxa bilir. Əyləşəcəksiniz siz? Bu daha rahat üsuldur. Göstərəcəksiniz. Yox, əgər ümumiyyətlə həmin şəxs danışa bilmir, nəfəs ala bilmirsə, bu tam tutulmadır və bu biraz dəhşətli hissəsidir. Çünki nəfəs ala bilmir deyə insanın ürəyi belə dayana bilər biz ona vaxtında kömək eləməsək. 103-ə zəng vurandan sonra onun kürəyindən bizdə əslində kürəkdən vurmaq adəti var, amma biz belə vururuq. 5 əlimizlə bir yerdə. Amma belə vurulmur, bu şəkildə tutularaq vurulur. Necə? Bu şəkildə. Bu şəkildə. Ovcumuz nisbətən içə. İstəsiz yoxlayaq. Məsələn, bu şəkildə ayağımıza vuraq. Yandığını hiss edirsiniz. Yandı. Bu şəkildə tutun əlinizi. Aha. Vurun indi. Düz deyir. Bəxtiyar müəllim düz deyir. Yaxşı öyrənməli işlər var burada. Ağrı daha azdır. Və burada onu necə tutacaq o məsələ var. İstəyirsiniz biraz qabaqda göstərin. Göstərək. Məsələn, burada Nurlan bizim zərər çəkmişdi. Baxın, onu tutanda ayaqlarını onun ayağının arasına qoyur. Baxın bu şəkildə. Niyə? Bunun əgər ürəyi gedirsə, artıq nəfəsi hava qəbul eləmir deyə ürəyi getsə, qarşıya da əyilsə, onu Şəhriyar rahatlıqla tutacaq. Geriyə də ürəyə getsə, aha, özünə dayaq verib deyə. O geriyə də ürəyə getsə, baxın bu şəkildə də tutacaq. Aydındır. Ayağının arasına qoymaqın səbəbi odur. Yəni bu şəkildə kənardan eləmirik. Və bayaq göstərdiyim kimi əlini bu şəkildə tutur və aşağıdan yuxarıya doğru itdirir. 5 dəfə. Vurur. Bəli. Vurur. İndi uşaqlar gəlin bunu birinizlə nümayiş etdirək, görək kim öyrəndi bunu. İstəyirsiniz bir-birinizə eləyə bilirsiniz. Gəl. Gəl görək. Sən də gəl. Aha, üzümüz kameralara zəhmət olmasa istəyirəm ki, bizi izləyən tamaşaçılarımız da görsünlər və sən nisbətən ayağını hər birimiz öyrənək. Çünki okay. Bunlar hər biri bizim üçün çox vacibdir. Sizin mikrofonunuzu icazənizlə mikrofonunuzu bura taxaq. Səsiniz tamaşaçılarımıza daha gözəl getsin. Əlini bu şəkildə tutursan, sonra nə edirsən? Aha, əlim bu şəkildə 5 dəfə. 5 dəfə say. Bəlkə elə. Aha. Sol əli ilə vurmalıdır, yoxsa sağla, mən solaxa ilə solaxa edeyim. Solaxa deyilsən, onda solunla onu tut, sağınla belə ürəklə yaxşı-yaxşı vur. Eynən, ayağını dəyiş. Amma bərk yox da, indi hələ hadisə baş verməyir. Deyil, dedilər. Özgür. 5 dəfə eləyəcək bunu. Amma indi sən Həsən ağa arxaya git görüm səni cahit saxlaya biləcək. Tam, boşal da özünü. Ged arxaya. Ged arxaya. Ged arxaya. Saxlaya bilməyəcəksən. Cahit saxlaya bilərsən də məncə onu. Bir hadisə olsa saxlaya bilərsən, düzdür. Əhsənsiniz. Bu işə yaramaya bilər. Əgər yaramadısa ikinci hərəkətimiz var. Nədir o ikinci hərəkət? Nümayiş etdirirlər, sonra diqqətlə baxın, siz öyrənəcəksiniz. Sağ əl istifadə edənlər sağ əli ilə tutur təbii ki. Bir sola xayır. Bunu belə tutur və digəri ilə kamera çəkildə yəqin. Aha. Bəli, bəli. Baxın, hara qoyduğuna diqqət eləyin. Hara qoydu? Əli ilə göstərir. Düz bəli. Deməli, döş qəfəsinin aha. Altına, hə? Bəli, bəli. Aha. Döş qəfəsi, uşaqlar, döş qəfəsinin altı, qabın altı. Digər əli ilə təzyiq göstərir. Yenə də aşağıdan yuxarı və özünə sıxarıq. 5 dəfə də bu hərəkəti eləyirik. Əgər çıxmırsa. Aydındır. Edin görək, anladınız nə etdilər? Üzümüz kameralara zəhmət olmasa. Aha. Uşaqlar, qabırğanın sümüklərimizin bitdiyi yer. Döş tilinin altı. Hı-hı. Onu çox bərk eləmə, çünki o sonra yeri ağrıyır. Sadəcə göstər. O hərəkəti insan öz üstündə bəlkə də ağrıyır sonra bu hissə. Aydındır, aydındır. Uşaqlar öyrəndiniz. Deməli, kiminsə boğazında, nəfəs yolunda nəsə qalarsa, ilkin olaraq bax bu hərəkətləri 5 dəfə belə. Ola bilər ki, həkim gələnə qədər, siz nə qədər çalışsanız da o çıxa bilmədi. Bu zaman artıq həmin insan nəfəs almır deyə ürəyə gedə bilər. Və biz bayaq nə öyrətdik sizə? Ürək yaxşıyar masajı və siz ürəyi dayanan bir insana necə kömək edirsinizsə, o şəkildə kömək edəcəksiniz. Artıq yəni vəziyyət dəyişir. O artıq huşsuz və nəfəssiz birinə çevrilir deyə o şəkildə kömək edirsiniz. Aydın oldu? Aydın oldu. Öyrəndi uşaqlar. Qızlar siz də eləyə bilərsiniz. Bir-birinizə deyək ki, edə bilərsiniz. Gəlin görün zəhmət olmasa. Görün necə edəcəksiniz, necə bir-birinizə necə kömək edəcəksiniz. Deyək ki, sənin adın nə idi? Nərminin boğazında nəsə qaldı. Sənin adın nədir? Səma. Səma, bax, otaqda ikinizsiz, hə? Nərmin konfet yeyirdi, konfet qaldı Nərminin boğazında. Nə edəcəksən, həkim gələnə qədər Nərminə necə yardım edəcəksən? Öyrədin, Sona xanım, öyrədin qızları.
ayaqlarını biraz açmağını istəyirsən, ayağını ora qoyursan, bildin də niyə qoyursan? Yıxılmasın ki, deyə. Yıxılsa, aha, əgər sən onu saxlaya biləsən, kürəyini birinci. Aha, birinci tutursan və nisbətən əyirsən, aha, və əlin bu şəkildə aşağıdan yuxarıya doğru, aha. İndi həmin vaxtı biraz sərt eləyəcəksən də, indi. Bəs çıxmasa? Çıxmadı. Et, ikincini et, ikinci necə öyrətdilər? Hı-hı. Aşağıdan yuxarıya doğru. Aha, eynən. Biraz da özünə sıxırsan hələ. Afərin qızlar, afərin. Afərin. Bir də təksənsə əgər sinifdə onda nə edəcəksən? Aha, yanında köməyin yoxdur. Bu zaman bəli, bayaqki kimi. Biriniz əyləşin, biriniz əyləşin. Əyləşsinlər mi? Biri lazımdır. Yox, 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 yo, əyləşmə. Əyləşməyin. Aha, Allah. Özümüzə stulla kömək eləyirik onda özümüzə. Necə? Stulun kənarını bayaqki kimi, amma sadəcə təzyiqi stoldan veririk. Yəni, bayaq necə elədi yəlimizi bu şəkildə qoyduq, eyni şəkildə, sadəcə stoldan özümə təzyiq veririk. Aydındır, aydındır. Uşaqlar, anladıq. Əgər tək olarıqsa, stulla, deməli, təzyiqi bax buradan. Divan, döş stul, altında. Kravatın. Bir də göstərək onu, Sona xan, bir də göstərək. Bu stul biraz narahatdır bu şəkildə. Divanın küncü dolar. Divanın küncü dolar. Bəli, oynamasın yerindən biz onu bastırırıq ki, müəllim təzi göstərsin, içərdən çölə nəfəs ver. Əla, əyləşin qızlar. Mədən, uşaqlar, siz balaca da olsa öyrənə bildinizmi? Hə? Əla, Sonu xanım, çox təşəkkür eləyirəm sizə, minnətdaraq. Nəyisə sonra bir də nümayiş etdirə bilərikmi? İstəyirsinizsə elətdirək. Birazdan bir deyək ki, məqamları da xahiş eləyəcəm, nümayiş etdirəsiniz, əyləşin zəhmət olmasa. Uşaqlar, siz də keçin zəhmət olmasa. Keçin, əyləşin, orada zəhmət olmasa. Qısa bir aradan sonra yenidən qayıdırıq proqramımıza, əziz tamaşaçılarımız. Davam edirik, əziz tamaşaçılarımız. Səhiyyə televiziyasının əlbun buraxma proqramı bildiyiniz kimi 18 yaşa qədər övladlarımızın tibbi və sosial problemlərinin həlli üçün çalışan bir televiziya layihəsidir və diqqətinizə çatdırım ki, belə bir televiziya layihəsi Azərbaycanda ilkdir və televiziya kanalları arasında yeganə bir televiziya proqramıdır. Bizim qaynar xəttimiz 24 saat sizin xidmətinizdədir. 055-206-21-21 övladlarınızla bağlı hər hansı bir problemi həllində çətinlik çəkirsinizsə, biz sizə yaxından dəstək olmağa hər zaman hazırıq. Və bugün bizim proqramımıza bir balamız gəlib, Şabrandan gəlmişsiniz, düzdürmü, bacım? Özünüzü təqdim edin. Adınızı deyin, zəhmət olmasa. Həsənova Ayşən. Ayşən. Anam, siz Ayşənin nəyisiniz? Qaynanam.
Qaynanasısınız. Gəlindir, o da nəvədir. Aha. Ayşən, o balamız 1-dir, 2-dir, 3-dür. 2 uşaqdılar. Bundan böyüğü qızdır, 6-da oxuyur. Hə, bu xəstədir, məktəbə gitmir. Anladım, başa düşdüm. Neçə yaşı var bu balanın, adı nədir? Bu uşağın 10 yaşı, dekabrda 10 yaşı olacaq. 10 yaşı, adı nədir? Fəqan. Bilir adın, deyir mi? Ver, ver görün mikrofonu. Adın nədir? Bəhçidir. Bəhçidir. Fəqan da adın. Hə? Fəqan, neçə yaşın var sənin? Yaşın deyə bilir mi? Deyə bilir, bu sərbəst yaxşı danışa bilir. Yaxşı danışa bilmir. Xəstəliyin diagnozu nədir? Serebral iflic diagnozu qoyublar. Doğulandan? Həndə ondan sonra bir şəhərə gətirib aparmışıq xəstəxanalara. Serebral iflic diagnozu qoyublar. Mikrofon biraz yaxın tut Ayşe, yaxın tut. Serebral iflic diagnozu qoyublar. Doğulandan? Hə, doğulandan sonra. Bəs hamiləlik dövründə necə Ayşe, nəsə keçirtmirsən mi, hansısa bir problemlər yaşamırsan mı? Yox, belə xəstəlik zədi yox, heç nə hələ olur. Bəs o hamiləlik dövründə heç sən bir müayinələrə getdin mi? Hə, bir dəfə getmişəm 5 aylıq, onda heç nə etmədi, belə nəsə olur. Duflərə getməmişəm, aparata getmişəm. O 9 ay müddətində bircə dəfə getdiniz? Hə, bir dəfə getmişəm. Niyə bəs 9 ay müddətində bircə dəfə getdin? Nə bilmə, bir dəfə getmişdim. Ay anam, niyə bu? Gəlin, niyə bircə dəfə gedib xəstəxanaya? Niyə bircə dəfə aparmışsınız müayinəyə? Bir dəfə apardınız, heç nə çıxmadı, daha ondan sonra heç gedmədi. 5 ayında heç nə çıxmadı? Yox. Anam, qurban sənə, bunun 6 ay var, bunun 7 ay var, 8 ay var, 9 ay var. O 9 aya qədər 9000 problem çıxa bilər. O vaxtda kətdə yaşayırlar, deyə onu qədər. Uşağın neçə yaşı var? 10 yaşı. 10 yaşı, 10 il bundan qabağı elə dedin ki, elə bir 1941-ci ildən danışırsan. Əndə nə bilim, heç kətlərdə çox öyrəcək. 10 il bundan qabağı danışırsan da, 10 il bundan qabaq uzun müddət deyil ki, 10 il bundan qabaq da bütün müayinələrdən xanımlar keçirdilər. Bir yaşından sonra da ki, əmşə aparmışıq da həkimlərə. Uşağın? Hə, bir yaşından bilmişikdir, belə olmaq. Anam, qurban sənə, biz bilirsiniz nəyin çətinliyini çəkirik. Əziz tamaşaçılarımız, bax, sizin də diqqətinizə çatdırıram. Hər dəfə bu proqramda bunu söylüyürük. Hamiləlik dövründə, o 9 ay müddətində biz həkimlərə getmirik. Bir həkimin qapısını açmırıq. Uşaq dünyaya gəlir, uşaq dünyaya gələndən sonra bura bir nənə gəlmişdi. Dedi, uşaq dünyaya gələndən sonra 2 ev, 1 maşın satmışıq bu uşaq üçün, Mehriban xanım. Nənədən soruşduq ki, nənə, bəs o 9 ay müddətində heç bir həkimə getmişsinizmi? Dedi, gəlin özünü yaxşı hiss eləyirdi, biz də həkimə getmədik. Barmağında da bir üzük var idi Mətanət xanım. Dedim, anam, bax o 9 ay müddətində tək o üzüyünü satsaydın sənə kifayət eləyərdi. Amma indi sən artıq neçə ildir 2 ev satmışsan, bir də bir maşın satmışsan və üstəlik müsbət nəticə də almamışsınız. Bax, ona görə, anam, sizə demirəm, incimə, qurban sənə, amma bu dəqiqə bizi, bax, anam da deyir ki, düzdür, bizi izləyən hamilə xanımlarımız var. Əziz qaynanalar, sizə səslənirəm, rica edirəm, xaiş edirəm sizdən. Bax, bu xaişimi bilirsiniz niyə edirəm? Birincisi, biz Azərbaycanımız üçün sağlam övladlar dünyaya gətirək. Xəstə övladlar dünyaya gətirməyək, çünki o... Cəmiyyətimiz üçün bir yararlı fərd edə bilmirik onu və birinci növbədə öz ailəmiz üçün böyük bir çətinliyə düçar edirik özümüzü. Çox böyük çətinliyə. Hər birimiz ailədə o uşağın xəstəliyi ilə dolayı xoşbəxt ola bilmirik. O xoşbəxt günləri yaşaya bilmirik. Ailəmizdə üçüncü uşaq doğulur. Biz heç o ikinci, üçüncü uşağımıza da sevgimizi tam verə bilmirik. Çünki ailədə o xəstə uşaq var axı. Hamının diqqəti kimdədir, Güşən xanım? O uşaqda. Bax, indi mən bilirəm ki, evdə siz hamınız yemirsiniz, içmirsiniz bunun üçün. Düzdür? Nə qədər həkimlərə getmişsiniz? Çox, bir yaşından sonra hər yerdə qalın. 10 ildir. 10 ildir həkimlərdəsiniz, hə? Nə qədər bu vaxta qədər pul xərcləmiş olarsınız? Masajə qalır. Motorikasının inkişafı var, masajı var. Çoxdur. Onun psixoloq aparmaz, xüsusi. Aparmışsın, hər yerə. Preparat müalicəsi, dərman müalicəsi, medikamentoz müalicəsi ayrı. Nə qədər də əzab, nə qədər əziyyət. Get, gəl.
Səliqənin yeriməsi necədir? Yeriməyin necədir? Bizi hal-hazırda izləyən həkimlərimiz var. Əlini ver görüm mənə. Gəl, baxsın sənə. Əlini ver görüm. Gəl görüm, ehtiyatlı ol, gəl. Ehtiyatlı ol, gəl. Hələ şükürlər olsun ki, yeriyir. Tam yerimir də, Tək əlindən tutanda gedir, düzdürmü? Serebral iflişdən uşaqlar gəlir bura ki, ümumiyyətlə yerlərindən tərpənə bilmirlər. Bunda xeyli irəliləyiş var. Yaddaşı yaxşıdır, hər şey yadında qalır. Yaddaşı da yaxşıdır. Təqam, təqam, bacının adı nədir? Xatun? Aysu. Aysundur? Bəkdir, hə? Adı Aysundur. Hə? Çox istəyirsən bacını? Hə? Bacı da səni çox istəyir. O hər şeyi anlayır, başa düşür. Yeriməyi var, düzdür. De görün, mənə ən çox hansı yeməyə xoşluyursam? Dolma. Nə dolması? Nə dolması? Yarpaq dolması, kələm dolması, badımcan dolması hansınla? Badımcan dolması. Üç bacı dolması xoşluyursan sən, hə? Badımcan, pomidor, biber, hə? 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 Bax, mən sənin əlindən tutmuşam, hə? Sənin əlindən möhkəm tutmuşam. De görüm, mənə əlimi buraxma. Bax, mən sənin əlindən tutmuşam, de görüm. De. Mən sənə deyirəm ki, Pəqam, əlimi buraxma. Sən də mənə de görüm. De görüm, sən də, Nurayinə xala, sən də mənim əlimi buraxma. Demə, sən küsəcəm, ha? Ay, sənin əlimi buraxmaq olar. Bax, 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 maşallah olsun, dayanırsan. Dayanırsan, tut mənim. Ay, əhsən sənə, əl çalmana. Əhsən sənə, özü də əl çalır. Əhsən sənə. Onun, belə deyim, müalicələrini bir az da artırıb, hə, Bişən xanım? Əslində, sevgi ilə çox şeyə nail olmaq olur, Nurayinə xanım. Aha, bacına dedin ki, sənə televizorda baxsın, bacı baxacaq sənə. Hansı kamera onu iri planda göstərir? Hansı kamera? Bu kamera. Bu, bir haradadır, burada. Bax, bacı oradan sənə baxır. Bacı əl elə. Əl elə bacıya. Öpüşlə göndər. Bacıya öpüşlə göndər. Aysa, bacının adı nədir? Aysun. Deyin, Aysun, buradan sənə salamlayıram, deyin. Bax, Aysun sənə baxır. Aysun sənə baxır. Öpücük də göndər Aysuya. Allah səni də qorusun, Aysunu da qorusun. Qəşəng oğlam, ağıllı balam. Gəl, gəl görün. Özü gələcək. Alqışlayın onu. Allah onu qorusun. Gülşən xanım yaxşı deyir ki, birinci sevgi. Birinci sevgi. İnanın siz, uşağın baxışlarına mən hər zaman baxıram. Belə uşaqların gözlərində görünür onların, əks olunur onları saran enerji, onların ətrafındakı enerji. Ona qida verən zaman və yaxud da üstünü örtən zaman və ya paltarın geyinən zaman gülümsəyərək məhəbbət dolu enerji bizi o özündə həkk elətdirir. Və onda ehtimal ki, müvazinət hissədədir, onda zədə yəqin ki, ensefalogramma elətdirmişsiniz də, yəqin ki, ocaqları var onun. Gülşən xanım, Gülşən xanım, mənə bir sizlə maraqlıdır. Bizim bu sona qızımız niyə belə kövrəldin, hə? Niyə kövrəldin? Empatiya hissi güclüdür yəqin xanımda, hər şeyi hiss edir. Hissiyyatın daha güclüdür, hə, sənin? Kövrəldin sona. Ümumiyyətlə, belə uşaqları görəmə mi kövrəlirsən, hə? Allah ürəyinin bütün arzularını yerinə yetirsin. Biz həmişə arzu edirik ki, heç bir balamız xəstəlik görməsin. Balalar xəstələnirsə, onun iki qat yox, nə bilim, 100 qat, 1000 qat əzabını, əziyyətini valideynlər çəkir. Balalarımız sağlam olsun, balalarımızın şəfasını Allahdan istəyirik və yaxşı həkimlərimizdən istəyirik. Gözəl qızım, və biz də buradan, Gülşən xanım, birlikdə səslənək yaxşı nevropatoloqlarımıza. Səslənək mi? İlkin olaraq bir nevropatoloq müayinəsindən keçək. Nə deyirsiniz sana? Keçək mi? Hə. Sizin ürəyinizdən nə keçir onu deyin. De, anam, de. Mikrofon əlindədir, de. Hansı həkim istəyirsən,
ne istəyirsən? Məncə endokrinoloji müayinədən keçirtmək yaxşı olar. Endokrinoloji həm hormon, humoral sisteminə baxmaq yaxşı olar. Həm də ki, qanında çatan çatmayan minerallara, vitaminlərə. Çünki o çox dəstəkdir bu müalicədə. Serebral iflicdə və nervpatoloq müayinəsindən sonra da düşünürəm ki, məşğul olmaq lazımdır. Məşğul olmaq lazımdır. Buyur, anam. Buyur. Hansı məsləhətdir o məni çəkimlərdən? Sən özün nədən üçün, nə ürəyindən keçir, de. Ay, Mehriban xanım, siz də mi kövrəldiniz? De, anam, de. Hansı həkimsiz məsləhət bilirsiniz, o baxsın da. Mən həkimləri tanımıram ki. Əsas odur ki, sənin nəvənə bir həkim baxsın. Hə, baxsın. Təqan, daha yaxşı yerisin, hə? Hə? İnşallah. Təqan, gələn dəfə üç bacı dolması pişirəndə, böyük oğlansan, bir zəng elə, bir çağır, bir de ki... SMS göndər. Hə, bir SMS göndər. Biz də gələr, bəlkə bizim də bir tamamımız düşdü. Nənə yaxşı pişirir, ana? Nənə. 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 Nənə yaxşı pişirir. Onda nənə pişirər, biz də gələrik. Yaxşı? Bək, danışa bilirsən ki, bək nə? Hə? Çox pozitivdir, doğrudan. Görürsünüz necə o, hər şeyə necə reaksiya verir. Utanla bək danışma. Hətta utanır. Ona görə də reaksiya verir müalicəyə. Pozitiv yanaşma reaksiyayı tez alır insan. Tez alacaq. Ona görə biz buradan üzümüzü tuturuq ən yaxşı həkimlərimizə. Ən yaxşı nervpatoloqumuza, Güşən xanımı dediyi kimi, hətta endokrinoloqlarımıza da üzümüzü tuturuq. Bizim burada 10 yaşında Şabranlan Səhiyyə televiziyasına gəlmiş bir cavan oğlanımız var. Təqanın daha yaxşı sağalması üçün, tez sağalması üçün sizin dəstəyinizə çox böyük ehtiyacımız var. Ən yaxşı həkimlərimizi Təqan üçün istəyirik. Hə, Təqan? İstəyəkmi? Yaxşı həkim gəlsinmi? Gəlsin, Təqanı sağaltsın. Bacım, ürəyindən nə keçirsə, deyə bilmək istəyirsən sə, deyə Ayşə. Buyur, mikrofonu götür qızım, deyə bacım. Masajları olunsun. Özümüzdə rayonumuzda masaj eləmişik. Dərmanlarım, ay bura gəlincə dərmanlarım vermişik. Də masaj, logoped, belə şeylər. Bunları istəyirsiniz? Bunları istəyirik də, həm belə ki, gəlsin də sərbəst gəlsin. Sərbəst gəzə bilmir də, mən olmasam sərbəst gəzə bilmir. Aydındır. Oldu, oldu bacım, oldu anam. Biz Fəqan üçün ən yaxşı həkimlərə müraciət eləyək və Fəqanı bir müayinələrdən ilkin olaraq keçirdik. Bu vaxta qədər sizin etdiyiniz müalicələr çox yaxşı bir ailə olaraq, yəni övladınızın sağalması üçün əlinizdən gələni etmişsiniz. Bundan sonrası da qalsın bizim boynumuza, oldu mu? Müalicəsini bir yaşından eləmişik, amma ki təhsil yoxdur da təhsil vermirlər aşağı, məktəb üçün yoxdur. Aydındır. Məktəbi yoxdur. Aydındır. Oldu mənim bacım. Qısa aradan sonra yenə birlikdə yəyəz tamaşaçılarımız. Və əziz tamaşaçılarımız, gördüyünüz kimi, baxın,
Əlimi Buraxma proqramına pay gəlib. Pay bilirsiniz hardan gəlib? Demərəm, özümündür. Pay bizə tərtərdən gəlib, mənim əzizlərim. Tərtərim bilirsiniz də Gülöyşə narı olur, çox da ləzzətli narı olur. Və bizim proqramımıza bir balamız gəlmişdi. Hardan gəlmisən dedim, dedi ki, tərtərdən gəlmişəm. Dedim, meyvə bağınız varmı? Dedi, var. Hansı ağaclar var? Bir-bir saydı. Fındıq ağacımız var, nar ağacımız var, pırnıq ağacımız var. Dedim, bala, var lap yaxşı, var sizə, bəs bizə. Bax, bugün həmin balam gəlib, özü ilə də bizim üçün bu gözəl meyvələri gətirib. Təşəkkür eləyirəm, gözəl oğlum, minnətdaram sənə. Sözünü tutduğun üçün təşəkkür eləyirəm sənə, çox sağ ol. Bıçaq verin görüm, bıçaq verin. İndi burada bizim şagirdlərimiz də var. O tərtərdən gələn nar bilirsiniz də, hər saat tapılmaz. Həmən balam, gəl görək bura, gəl bunu kəsək. Kəsək bunu. Sən adını unutdum, Eymən. Ayxan, bacın da adı Aytac idi, düzdür? O da sizə salam deyir. Aytac da mənə salam deyir. Aha, Ayxan, gəl görək. Narın gözəlliyinə baxın. Narın gözəlliyinə baxın. Bəh, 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 narın gözəlliyinə baxın. Hanım bizim, şagirdlər haradadır? Şagirdlərimiz haradadır? Bunlar elə-belə nar deyil. Al, bu nar deməli tərtərdən gəlib. Ayxanın bizə hədiyəsi, Ayxanın bizə sovqatı. Al, şipşirin. Bu da sənin. Aa, Həqana verəcəm bunu. Al, görün Həqam. Tut, görün mənim balam. Ay, sağ ol, nar xoşlayırsan Həqam. Hə? Yaxşı, kələm dolmasında da yaxşı olur, ey. Mənim balam, çox-çox təşəkkür eləyirəm. Ağıllı balam, gözəl balam mənim. Xalasına sovqat gətirən balam. Çox təşəkkür eləyirəm. Və əziz tamaşaçılarımız, bizim balamızın, Ayxanımızın və onun bacısının, Aytacın ötən proqramımızda da bilirsiniz ki, xəstəliyindən dolayı bizə müraciət etmişdilər. Ağır xəstəlik keçirdiblər hər iki balamız və ailə, baxın, bu iki övladının, bacım da, qardaşım da, bax, bu iki övladının xəstəliyi ilə bağlı yenə də bizim yanımızdadırlar. Mən o qədər istəyirəm ki, bu uşaqların hər ikisi qardaşım sağlıqlarına qovuşsunlar. Çox istəyirəm, həddindən artıq istəyirəm. Əziz tamaşaçılarımız, bax, biz çox vaxt nələrinsə yoxluğundan bezirik. Plankəsdə nəsə var, məndə yoxdur. Düzdür mü? Bəli, plankəsin yaxşı evi var, niyə mənim yoxdur? Plankəsin yaxşı maşını var, niyə məndə yoxdur? Geyimlərə qədər, ziynət əşyalarına qədər. Amma bircə dəfə düşünmürük ki, mənim evdə sağlam uşaqlarım var. Bax, bircə bunu düşünün. Bax, bu valideynlərin o gözündəki kədərə baxın və düşünün ki, dünyada ən ağır məqam övladının xəstəliyi ilə mübarizə aparan məqamdır. Ona görə öz xoşbəxtliyinizin qədrini bilin, əgər evdə sağlam övladınız varsa. Mən çox istəyirəm ki, bu uşaqlar ikisi də sağalsın, bacım. Sən o gözünün yaşını, sevinç göz yaşı görüm. Əziz qardaşım, buyur qardaşım, bax mikrofon səndə. Hər şey üçün təşəkkür eləyirəm, gətirdiyiniz bizə sovqata görə də təşəkkürümü bildirirəm. Və Ayxanla Aytaca dəstək üçün telefon nömrəsini ekranda görürsünüz, əziz tamaşaçılarımı. 050-539-06-71. Ayxanın əməliyyata ehtiyacı var. Bax, o əməliyyatı həyata keçirtmək üçün Ayxanın, Aytacın. Bəli, olarım Ayxanın ismi. Hə, hə, hə. Sında yanılır. Hə,
Mən balama indi mən deyəcəm. Balam gedəcək, oturacaq mətbəxtə. Xalası ona elə bilirsən ki, şokolad verməyəcək. Mənim də sənə sovqatım var da. Yeganə xanım hardadır? Ayxan. Mən balam. Gəl. Gəl görüm ağıllım mənim, gözəlim mənim, gəl. Mən balama bir orada şokoladla çay verin içsin. Ayxan 6 aydan bir həkim proseduruna keçməlidir, düzdür mü? Hə? Son olaraq həkim bizə bunu dedi. Bəli, bəli. Sonra nə dedi? Aytan xanım Məmmədovanın, bizim həkimimizin son olaraq qərarı bu oldu, elə mi? Yəni, bizim istədiyimiz, bizim istədiyimizdir ki, yəni, indi... Biraz ucadan danış qardaşım. Yüzümüz tutdun, həm imkanlı şəxslərdən, imkanı olan gözəl insanlardan yardım istəyirik. Uşağımı əməliyyat etmək üçün də hər dəfə evə gəlirəm, əyağındakı şişdə ağrıyır, əyəqqabı geyinə bilmir. Əlini atır belinə, belində deyib ağrıyır. Məktəbə gedə bilmir, getdikdə də əziyyət çəkir. Mən də istəyirəm ki, yəni ona da Allaha gücümüz çatmır. Mən də istəyirəm köməkli olunsun, uşağımı əməliyyat etdirim. Allah'a qulum, Allah nə ömür verir bu ömründə? Gözümüz çatanda nədir də? İnşallah, inşallah Allah uzun da ömür verəcək. Qardaşım, sizin işinizi bilmək istəyirəm. Nə işlə məşğulsan? Özüm isə moykada işləyirəm. Bacım da işləmir, düzdür? Xeyr. Yəni, ailənin vəziyyətini də görürsünüz, əziz tamaşaçılarımız. Az təminatlı ailədir. Ailədə tək bir ailə başçısı. Çalışır, onun da işi elə bir işdir ki, 4 nəfərlik ailə və 4 nəfərlik ailənin gündəlik tələbatlarını heç belə ödəyəcək durumda deyil. Hələ bir biz hansısa bir əməliyyatdan danışırıqsa və ona görə biz də buradan üzümüzü tuturuq. Çox dəyərli insanlarımıza, dəyərli bacı qardaşlarımıza, Azərbaycanımızda və Azərbaycanın hüdudlarından kənarda yaşayan elə oğullarımız, elə qızlarımız var ki, düzdürmü Mehriban xanım? Onlar, mən elə gəlir ki, bir ailəni sevindirmək durumunda olan insanlarımız var. Mən sizə səslənirəm. Evə gəlirəm, Allahınızın işdən adam yoluna almaq gəlir evə. Gəlirəm evə, o uşağın ağlamağını dözə bilmirəm. Ona da, yəni deyirəm, imkanım çatmır. Və əməliyyət elətdirməyə. Axırın səbər Nazım doktor mənə əlaqə saxladım. Yəni, açıqda dedi, mən onkologiyadan çıxmışam. Siti hospitaldayam. Yəni, biz klinikaların adlarını çəkməsək də olar, qardaşım. Bizə əsas odur ki... Yox, yəni də maddiyyət çatmırdı. Yəni, dedim, o da çatındı, maddiyyət üzündən... Üzümü tuturam, yəni deyirəm, bütün imkanlı şəxslərdən kim gücü nəyə çatır, bir maat da olsa, beş maat da olsa, kim gücü nəyə çatır, köməkli olunsun, mən də bu uşağımı əməliyyat elətdirim. İnşallah, inanıram ki, kömək edənlər, yardım edənlər olacaq. Üzümü tuturam mən də buradan, elə bizim Ayxanın, Aytacın doğulub boya başa çatdığı Tərtər rayonuna, Tərtər və Tərtər ətrafı, Yevlax, Bərdə, Kürdəmir, Ağdam, Tərtər ətrafında olan bax bu rayonlarımıza, Ağcəbədi, bu tərəfin insanlarına üzümü tuturam. İki balamıza biz həyat verə bilərik. Yenidən onları həyata qaytara bilərik. İki gənc ana atadır. İmkanlar da o şəraitdə deyil. Yəni, bugünə qədər nələri vardısa imkanlarından istifadə ediblər övladları üçün. Bundan sonra sizin dəstəyinizə ehtiyacları var. Ekranda gördüyünüz telefon nömrəsi birbaşa Ayxanın və Aytacın atasının telefon nömrəsidir. Sizindir, düzdürmü qardaşım telefon nömrəsi? Bəli, bəli, bəli. 050-539-06-71. Tək bu nömrədir mi? Başqa bir nömrə də var mı? Başqa bir nömrə yoldaşımın var. Elə sizin nömrənizlə əlaqə saxlasalar daha yaxşıdır. Bəli, bəli. İnşallah ki, yaxşı insanlardan biz də yaxşı xəbər gözləyək. Mən elə bilirəm ki, bu dəqiqə bizim efirimizi izləyən elə insanlar var ki,
məsələn, düşünür ki, deyək ki, bir neçə avtomobili var, düşünür ki, növbəti bir avtomobili hansı rəngdə alım? Hə? Var belə insanlar var. Və yaxud hansı markadan olan avtomobili alım? Düzdür mü, Güşən xanım? Yəqin ki, var. Niyə? İmkanlı insanlar var. Və o imkanlı olan insanların imkanının daha çox olmasını arzuluyuruq. İmkanlar daha çox olsun. İmkanlar daha çox olanda paylaşmaq da rahat olur. Həyat paylaşdıqca gözəldir. Bəsincə, həyat paylaşdıqca gözəldir. Psixologumuz nə gözəl söylüyür? Siz, bax, bu anda düşünə bilərsiniz ki, mən bir balaca balaya və bir ailəyə dəstək olum, kömək edim. Bütün ömrü boyu sizin adınız o ailənin dilində bilirsiniz nə olacaq? Onların tək duası sizə yetər. Siz Allahın yanında o qədər böyük savab iş görmüş olarsınız ki, bir körpəyə həyat verəcəksiniz. Bilirsiniz, bu nə anlamına gəlir? Siz o maşını sonra da ala bilərsiniz. Siz o evi sonra da ala bilərsiniz. Siz o ziynət əşyasına verəcəyiniz pulu bir ildən sonra da edə bilərsiniz. Amma, indi biz bunu etsək, bəlkə də məqamına düşərik. Bəlkə bir aydan sonra edəriksə, bəlkə də gecikmiş olarıq. Bir uşağı xilas edək. Bəlkə o sizin əlinizdədir. Bax, bu dəqiqə bizə baxan sən. Bax, sən özün. Alacağın nədirsə, onu kənara qoy, qardaşım, bacım. Bir uşağa yardım et. Xəbər gələr, bacım. Ümidimizi üzməyək. Yaxşı olacaq deyək ki, yaxşı da olsun. Yaxşı mı? Tez bir zamanda balalarımızın sağalmasını, şəfa tapmasını istəyək. Və bizim burada bir balamız da var. Gəlsin mi bura o balamız? Gəl bura oğlum, gəl. Gəl mənim balam, xoş gəldin. Nə yaraşıqlı oğlansan sən, salam vermək istəyirsən mənə. Xoş gəldin, xoş gəldin, əyləş, əyləş. Mikrofonu götür, bir sənin adını da bilim mən. Adım Həzrət Əlidir. Adına bax, Həzrət Əli, maşallah, Həzrət Əli. Ata ilə gəlmişsən, Həzrət Əli? Hə. Hə, maşallah olsun. Həzrət Əli, ana haradadır? Anam evdə. Ana evdədir, maşallah. Evdə anadan başqa sonra kim var? Bacı var? Hə. Var, onun neçə yaşı var? 8. Qardaş da var? Yox. Bir bacı, bir qardaşsız. Bacının adı nədir? Əsna. Əsna, Həzrət Əli, Əsna. Qardaş, nə gözəl adlar qoymuşsunuz uşaqlara. Maşallah olsun. Götürün mikrofonu, zəhmət olmasa. Haradan gəlmişsiniz siz? Keşlədən. Keşlədən. Adınız necə? Şükür. Şükür. Qardaşım, eşidirəm sizi. Şükür, qardaş. Buyurun. Yəni, bu balaca vaxtından əyağını çəkir. Bütün həkimlərə də, masajlara da yaparmışam. Həm də adlarını sadalamıram ki, hası balinsalarda oldu. Aha. Yəni, biraz idman dərsində ya olanda əyağı da işi elir. Hansı əyağıdır? Bu əyağıdır. Həmşə də qatında da çəkir. Qalq görüm əyağı. Qalq görüm, bu əyağıdır. Addım atanda da əyəyir. Əyağında nəsə bir dəyişiklik var. Masajlardan sonra dəyişiklik. Yəni, əyağını indi qaldırsa nəsə bir formasında, bir şeyində dəyişiklik var. Qaldıra bilərik, cazə versən. Şalvarı nə dar geyinmisən sən, bala. Ayağında belə bir dəyişiklik yoxdur axı. Buradan, olmadan həmişə sürür ayağını. Var. Var ayağında dəyişiklik. Demək, sənin ayağın ağrıyır, yeriyəndə ağrıyır, yoxsa necə? Necə ağrıyır bəs? Mikrofonla de, görüm. Yeriyəndə ağrımır. Hə. Tez-tez ağrımır. Aha, bəs nə vaxt ağrıyır? Qaçanda ağrıyır. Diagnozdan qoyublar. Nə deyiblər? Qaçanda çox da ağrımır. Bəs nə vaxt ağrıyır? Yatanda ağrıyır, duranda ağrıyır. Bəzi vaxtlar ağrıyır, çox da ağrımır. Çox ağrımır? Bu qorxusundan deyil, çox ağrımır. Malicədən yayınmaq üçün. Mən həkim deyiləm, sənə də burada iğnə burası deyil. Yox, bir də həkim məsələt elədi. Bəli, aha, götürün zəhmət olmasa. Diagnoz nə dedilər? Olmadan da dedi, uşaq vaxtı anadan olan vaxtı orada olubdur.
Doğuşda olur. Hə, yəni uşaq dünyaya gələn vaxt olubdur. Aha, oynaqda fərqlər, çana oynayır. Bunun yanında sındıracaqlar, təzədən şey edəcəklər, nəmə edəcək, ondan bəri biraz qorxur. Yox, yox. Onun yerdə bura gəlmək istəmir. Yox, yox, yox. Həzrət Əli, sənə yanlış məlumat veriblər. Heç elə şeylər olmayacaq. Adamı da sındırarlar mı? Elə şey olar. Həzrət Əli, onu sənə kim deyir? Biz şüşəyik, taxtayıq, biz nəyik ki bizi sındırsınlar? Adamı necə durduğu yerdə sındıra bilərlər? Bağlayır ki, mən aparsın ora, yenə mən apresiyaya sındıracaqlar, təzdən gips qoyacaqlar. Niyə inəyəcəklər? Həzrət Əli, sənə... Kimsən, nə olmaq istəmirsən? Apres olmaq istəmir. O, operasiya deyil, onun adı əməliyyatdır, bu biz. İstəmir. Heç kəs sənə əməliyyat eləmir. Nə əməliyyat? Burada, bura gör, heç əməliyyat yerini oxşuyur. Hə? Əməliyyat olunmayacaqsan, qəti surətdə sadəcə olaraq biz bir dəfə həkimə gedərik. Həkim bir dəfə baxar, deyər bizə ki, nə müalicə lazımdır sənə? O müalicələri eləyərsən, bəlkə sənə hansısa bir həbləri verəcək, o həbləri səhər gün, orta axşam onları içəcəksən suyla. Sənə onu yanlış deyiblər, onu sənə səhv deyiblər, adamı heç kim durub tutub sındırmır. Danışdıq, dayı qorxmuruq ki, adam həkimdən qorxar, həkimdən adam qorxmaz, həkim adama kömək eləyir. Yaxşı mənim balam, biz sadəcə olaraq bir dəfə həkimə gedəcəyik ki, həkim görək bizə nə deyir. Danışdıq, söz. Söz, danışdıq burada. Bir dəfə həkimə gedəcəyik. Yaxşı, hə, indi sən mənə de görüm, ayağındakı o ağrılar nə vaxt olur? Yatanda olur, qaçanda olur, oturanda, duranda nə vaxt olur? Qaçanda çox da ağrımır. Qaçanda çox da ağrımır. Amma biraz qaçanda ağrıyır. Biraz ağrıyır, başlayır ağrılar. Yorulam. Yorulursan, aha, o birisi uşaqlar qaçır irəliyə gedirsən, geri qalırsan. Onlara gev çata bilmirsən. Aha. Bir də ayağını biri balaca çəkirsə, elə bil ağrıyırsan, yerdən tez götürürsən ayağını. Məndə də olur elə şeylər. Elə bil ayağımın biri ağrıyır, tez çəkirəm yuxarı, hə? Hə. Ay, sağ ol, başa düşdüm. Şükür, qardaşım, biz bir həkimin müayinəsindən keçəcəyik. Yaxşı bir travmatologun müalicəsindən keçəcəyik. Oldu mu, qardaşım? Amma sən də mənə söz verirsən. Həkimdən qorxdu, yox, deyək, böyük kişi sönsən. Yaxşı? Vəssalam, oldu. Beşimizə gəldiyinizə görə təşəkkürümü bildirirəm. Sizin hər birinizə, Mətənət xanım, sizə xüsus olaraq 38 nömrəli məktəbin müəlliməsi, sizə çox təşəkkür edirəm. Yaqud xanıma buradan salamlarımı göndərirəm. 38 salı məktəbin direktoruna, bütün müəllim heyətlərə, minnətlərə, bütün uşaqlara bir alqışlayın özünüzü. Meybən xanım, sizə təşəkkürümü bildirirəm. Sizə Gülşən xanım, təşəkkürlər. Və əziz tamaşaçılarımız qarşıdan şənbə bazar günləri gəlir. İstirahət günlərinizi gözəl keçirdim və istirahət günlərinizi övladlarınızla bərabər keçirdim. Bunu sizə arzu edirəm. Bazar ertəsi görüşərik, özünüzdən müğayyət olun. Allah amanında.